Salam değerli vətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Mən siyasi bloger Qabil Türkoğlu və Aqsaqqal Zəki bəy, o bir Aqsaqqal İlşad bəy də gəlir. Deməli, mövzumuz nədir? Mövzumuz gözəl mövzular olacaq. Hələ ki, biz Zəki bəy salamlayaq. Zəki bəy, hoş gəlmişsiniz bizim Sağ ol, yayımıza. Allah razı olsun. Mən bütün mübariz insanları, bütün xalqın uğrunda mübarizə aparan insanlara Allahın nəzəri daim başlarının üstündə olsun. Ruhdan düşməsinlər və biz bugün çox olduqca mühüm bir söhbətlər eləyəcəyik. Hər bir kəs də buna diqqətlə fikir verir. Ən əsas da mənim dediyim bu sözlərə Qabil qardaşım da bilir. Yəni biz bu arada söhbət eləmişik. Mehriban xanım, mən sənə indi xanım deyirəm, Mehriban, sən buna fikir verəsən. Çünki burada sənə yolladığım mesaj da olacaq, İlhama da yolladığımız mesaj olacaq. Dərindən baxın görün ki biz nə deyirik. Yoxsa ki görbəcör olasınız. Oldu qardaşım, bu qədər. Salam vətənlərim, dəyərli soydaşlarım. Deməli, məsələ ondan ibarətdir ki, biz indi burada nəyi müzakirə edəcəyik? Avara axmaqlardan biz danışan deyilik. Biz bilirik ki, artıq hökumətin sonu deyilə, bax, yayımı da ona görə açmışıq. Artıq kongresmenlərdən tutmuş bütün dünya gücləri İlham Əliyevin üzərinə gəlir artıq. Zəki bəy də, mən bilirəm, o insanlarla mənim danışmağa zaman bula bilmirəm, amma Zəki bəyin Moskva ilə, yahudilərlə necə və yaxud ingilislərlə əlaqəli olan çox böyük güclərlə, böyük insanlarla, böyük iş görən adamlarla Zəki bəy daimi əlaqədədir. Hətta onların da lazım olanda mesajını bizim efirdə çatdırırlar. Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım. Ona görə Zəki bəy çox bilir, yəni çox bilir və çox yerlərlə də əlaqəlidir, boş durmur. Bundan başqa efirə çıxır səmimi, sifət qəlbin aynasıdır, dini imanı olan, yaşı, başı, ağzında bu qədər o burada efirə baxmışsınız. Bir dəfə bu Zəki bəyin ağzından bir quş başqaları kimi, başqaları efirə açır, efirə qutarana kimi ancaq quş buraxır. Bizə dənə Zəki bəy neçə aylar, illərdir efirdədir, bizə dənə bir yanlış söz mü deyək, bir kimisə incidəsi bir söz mü deyək, bir yalan söz mü deyək, gördüyünüzü kimisə xətrinə deyən söz mü? Belə şeylər görməzsiniz. Ona görə hər saqqalı ağarana ağ saqqal demək olmaz. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, bugün biz burada İlham Əliyev görürsünüz mü nədir? Artıq İlham Əliyev ancaq bizi hədəf alır. Adam deyir ki, o biri prezidentdir, o prezidentəm, biri baş nazirəm. Sonra fırladır söhbəti, Qarabağa meyilləndirir. Güya Qarabağdan danışır. Qarabağdan sən danışırdınsa, niyə qazı, işığı, suyu pulsuz verirsən? Niyə bütün yardımları o Tırrar Spayka şirkətindən göndərirsən? Sən sözü bizə vurursan, biri özünü prezident elan eləyir, biri özünü baş nazir. Gördünüzmü? Həmən çıxışdan sonra Zəki bəy, ha, həmən çıxışdan direkt sonra nə dedi? Direkt sonra nə dedi həmən çıxışdan? Dedi ki, Avropada o iqtisadçılar var, o danışanlar var, ağzını, dillərini soxsunlar, qarnını, ağzlarını yumsunlar. Yoxsa nə bilim, neyniyərik, nə qararıq. Baxın, İlham Əliyevin artıq hədəfi də, düşməni də bizlərik, dəyərli həmvətən. Düzdür, bizlər xalqın hamısından güc alırıq. Başda cəbhəçilər olsun, ADR-çilər olsun, qeyrətli müsavatçılar da var. Heç bir partiyanın üzvü olmayan qeyrətli oğul və qızlarımız var. Yəni biz qeyrətli Əli Kərimli var. Bax, bunu da demək lazımdır. Bəli, bəli, Zəki bəy özü görürsüz. Məni kim Əli Kərimli Aliyev arada bir qınayan adamdır. Amma bu gün də bilirəm ki, hansı nöqtələrdən tezis vurdu. Əli Kərimlini necə yoldan çıxartmaq istədilər, Əli Kərimli yoldan çıxmadı, Zəki bəy onu açıqlayacaq, əziz vətənlərim, dəyərli soydaşlarım. Qaldı ki, bir dənə ölkədə bir-iki məmur var ki, bir-iki məmur var. O biri var idi, deyir, elçi bəy, sizdən şübhələnirəm, onun adını yazın zəhmət olmasa, kim idi o? Bağıra-bağıra deyir, deputat ol, həmişə də o timsah sad qoyur, belə danışır, ha, belə timsah sad. Onun adını zəhmət olmasa yazın bura, hansı deputatdır. Bütün hallarda, bax, ölkədə iki nəfər adam var ki, mən açıq deyirəm, ha, bunu. Mən bunu açıq deyirəm, Zəki bəy indi çox incəliyə və çox böyük güclərdən danışacaq. Mən açıq deyirəm, bax, bunu, dəyərli həmvətənlərim. Ölkədə iki nəfər var ki, onlar gələcəyi hiss eləyir, gələcək siyasi gedişi hiss eləyir, pişik olur, bığ buraxır, nə pox yiyirsə, nə pox yiyirsə onlar gələcəyi bilirlər. Ha, and olsun Allaha, düşmənimdir mənim, mənim düşmənimdir, ancaq onlar gələcəyi bilir. Onlardan biri, bax, burada yazdılar adını, Tahir Kərimli deputatdır.
Tahir Kərimli nala mıxa vurur indi hökumətin sonudur deyə. Gələcək hökumət pipini qırmasın. İkinci adam Kemaləddin Heydərovdur. Adam hələ Heydər Əliyev Naxçıvana təklif yola salanda Naxçıvana adamın Sivyazı tutur, Şoygu ilə çox bir tələbə yoldaşı olublar, nə bilim. Biz də Şoygu da hərbiçi deyil, çox iqtisadçı. Ağır ki, uzun sözün qısası, adam gələcəkdən xəbər tutur, bacılarını Heydər Əliyevin yatağına salır. Bacılarını Heydər Əliyevin yatağına soxandan sonra Heydər Əliyevin Şaumyanın qohumu Kerez Rusiya Gürcüstan gətirib bacılarını Şaumyanın, yəni Heydərin qohumuna ərə verir. Mehriban Əliyeva, Kemaləddin o vaxtı biraz imkanı qalxmışdı. İlham Əliyevdən xəbərsiz Mehriban Əliyevanın yanına gedir, orada qumar pulunu verirmi, nə Mehribanla videosunu mu çəkir, nələr, Kemaləddin Heydərov çox dəhşətli təhlükəli adamdır. Tahir Kərimli və Kemaləddin Heydərov gələcəkdən xəbər tutur. Artıq Kemaləddin Heydərov düyməni basıb, İlham Əliyevdən Mehribanla güc alaraq Avropanı bir-birinə qarışdırmaqdan məşğuldur. Zamanında bir neçə ölkə haralarasa göndərdiyi gizli hücrələri artıq üzərimizə salıb dəyərli həmvətənlərin, dəyərli soydaşlarım. Bizim mövzumuz bugün nədir? Bugün qlobal güclərin İlham Əliyevə təsirindən danışacağıq. Bəylər Əyyubovun çevriliş etmə məsələsindən danışacağıq. Hansı ki, Bəylər Əyyubov ailəsini də apar topar ölkədən qaçırdı. İlham Əliyev xaricdəki video blogerlərlə kimlər, iqtisadçılar ağzını yumsunlar, dillərini soxsunlar, dinməz yerinə deyir, nə deyir, mən də alaçılar gördüm, Meydan TV paylaşıbdı. Və Zəki bəy deyir, yol böyüyün, su kiçiyin, amma Elşad bəy baxıram, yenə qaçaraq qoşulub efirə. Mən Elşad, mənə bir üzr istəyirəm hamınızdan, amma bir sözü deməliyim, Elşad üzvə demək çirkinliydi. Amma mənə bir çox yerlərdən, həm cənubdan, həm şimal tərəfdən zənglər olundu, Evropanın özündə də bir iki nəfər zəng vurdu. Qardaşım, bir söz dedilər ki, Elşad görəsən ağlını itirib ya itirməyib. İncim, ha, bu dedikləri sözü deyirəm. Nəyə görə? Niyə paketi oturmadı? Ona paket təklif olunmur. Nə paketdir o? Qardaşım, mən düzün sözü dedim, başa düşmürəm, nə paketdir bu? Sən Allah onu bir açıqlayarsan bir sonra. Elşad bəy, xüsusilə nəyə toxun? İki dəfə də İlham Əliyev çıxış eləyir, ikisində də Avropanı, Avropadakıları bizləri hədəf alır. Bunu nə demək istəyir? Axşamınız xeyir olsun, axşamınız xeyir olsun, qardaşlar. Bütün izləyiciləri salamlayıram. Elşad bəy, Zəki qardaşım, paketə oturmur, deyir, skamekada oturub, simitikası yanında. Görürəm. Oturursun, kef eləyir. Deməli, mənə paketə ehtiyacım yoxdur, şükürlər olsun Allaha. Yəni, mən öz haqqım uğrunda mübarizə aparıram, onu bütün Azərbaycan xalqı bilir. Sadəcə Azərbaycanda hakim ailə və onların təyin etdikləri məmurlar, düşüncələri deyərdim ki, mağara təvəkküllü, ilk məhəbbəti eşşək olanlar, saskan salafanı ilə yiyənlərdir, bespantovlardır. Mən bunu hər zaman demişəm. Yəni, bu hakimiyyətin içərisində istər İlham Əliyev olsun, və istər burada yazmışam, görürsünüz, Petka Əli Nağıyev, Naxçıvan klanı, Əli Nağıyev olsun, və yaxud da ki, baş prokuror Kamran Əliyev, Qüdrət Əsənquliyev, nə bilim, Siyavuş Noruz, Adil Əli, kimlər də başın bu hakimiyyəti təmsil eləyənlər, Əliyevlər, Paşayevlər, güya Paşayevlər klanı, Bakı klanıdır, hamısından yaxşı. Ən zındır klan Paşayevlərdir. Yəni, bu ailə hakimiyyəti və onların məmurları ölkəni cunglidə deməzdim də, yəni, heç bir ölkə belə idarə olunmur. Yəni, bu ölkənin hakimiyyətinin içərisində bir dənə savadlı adam yoxdur. Bir dənə qeyrətli adam yoxdur. Hamısı qəhbə yığınıdır. Çox üzr istəyirəm analardan, bacılardan. Hamısı şobla yobladır. Yəni, bu temaları bilirsiniz, özləri yaradıblar. Bu temaları bu günləri heç bir ölkənin prezidenti, heç bir ölkənin vitse prezidenti, çünki arvada evdə oturub yemək pişirə bilər də, Mehriban Əliyeva. Bir qəhbə ailə, ər arvad doluyub da 10 milyon xalqı. Və bu günləri Rasim Balayev o cürlə xalqın sevimlisinə bir dənə medal bağışladı. Rasim Balayev də Allah kömək olsun, yaşlı adamdır. Amma hamımızın sevimlisiydi. Siyib qutarıb da yeriyə bilmir. Onun mən videosuna baxdım. O üçün güclə yeriyir. Ona bir dənə medal verir. O da qayıdır, deyir ki, İlham Əliyev
sən, mən Babəki oynamışam, sən rolda oynamışam, elə əsl Babək sənsən. Niyə? Çünki Rasim Balayevi onun oğlanları, onun qızları, onun qohum əqrəbələri məcbur eləyiblər ki, Rasim Balayev ölüb gedirsən də, ölüb gedirsən bir dəfə götə gir, indiyənə kimi şan şöv, götə gir və salam da biz neyniyə gedək qabağa. Rasim Balayevi də belə sındırdılar, Allah kömək olsun, yenə də hamımızın sevimlisidir, yenə də hamımız bilirik ki, ölkədə qəhbələrə xalq artisti verirlər. Killerlərə şöhrət ordeni, şərəf ordeni verirlər. Orduda olmayanlar hamısı nazir, general, ədliyyə naziri, nə bilim, polkovnik, şərəf ordeni, bayraq ordeni. Bax, Ramil Yusubovun iki oğlu var, ikisinə də şərəf ordeni veriblər, bayraq ordeni veriblər. Nə bilim, o, müdafiə nazirinin oğlu polis rəisidir, Aqil Abbasın oğlu polis rəisidir. Bir gün orduda olmayıblar, ha? Hamısı rəis, general. Deyirsən niyə? Qəhbə hakimiyyətdir. İlham Əliyev kişi qəhbəsidir. Yəni, ölüm haqdır. Bax, mən məsələn üçün deyirəm də, Zəki qardaşımla, mən də, biz İsveçrədəyik, Qabil Almaniyadadır, biz cənnətdə yaşayırıq. Bax, and olsun Allahım, mən Azərbaycanlılar var da pul buraxırlar, nə bilim, gedək şeyə, Qubuya, gedək, nə bilim, hara, istirahət eləməyə, Qazaqa, rayonlara. Mən evimin yanına çıxıram, cənnətdəyəm. Baba, insanlar gəzirlər. Baba, burada evləri göstərim sizə, baxın, bax. Evləri görürsünüz. And olsun Allah, burada evsiz adam yoxdur. Burada insanlar minimum əmək haqqı 4000-dir. Zəki qardaşım bilir də. Düz. 4000, minimum əmək haqqı. 4000, bir ailədən 2 nəfər işləyirsə 8000. Kreditlə ev almaq bilirsiniz nə qədərdir? Mən maraqlanmışam da, əvvəldə makler olmuşam. Ayda 500-600 verməklə bir dənə villanı alırsan 500-600 və ömürlük 20 illik lizinglik götürürsən ev sənindir. Burada evsiz adam yoxdur. Qapalı bir şey yar, sistem yaradıblar. Sərhədləri bağlayıblar, Azərbaycandan kənara buraxmırlar. Özləri amma qəhbənin balaları, istər Əli Nağıyevi, oğlu Londonda futbol klubu saxlayır. İstər qəhbə İlham Əliyev, qəhbə qızlarının London mülkləri, Dubai mülkləri, otelləri, Türkiyə, İtaliya, nə bilim nə. Keçən dəfə o narkoman Leylanın bir dənə videosuna baxıram. Uşağı da yanındadır oğlu. Danışır, nə bilim, o ölkə yaxşıdır, bu ölkə yaxşıdır falan filan. O... Zəh gəldi mənə. Ha, oğlunun nə qədər yaxşı olsa yaxşıdır. Haradasa, nə bilim, onda 10 yaşı var, 11 yaşı var. Bu danışır pəltək də dəlil elə. Vizlayiti... Tam xaraşı, London xaraşı, Dubai xaraşı, oğlu da qıraqdan qayıdır. Mama, İspanya, 10 yaşında uşaq İspanya nə bilir, Dubai nə bilir. Kayf eləyirlər, başa düşürsünüz. Həyat bunlara gözəl. Kasıb Azərbaycanlının hansı ki çörək pulu tapa bilmir. 10 yaşında uşaq İspanya bilir, London bilir, Fransa bilir. Bunların hər yerdə mülkləri olacaq, bunlar nağıllardakı kimi yaşayacaqlar. Qapalı bir sistem yaradacaqlar ki, Azərbaycandan qırağa çıxa bilmərsiniz. Yeganə ölkədir Azərbaycan. Üçüncü, dördüncü ildir sərhədlərimiz bağlı. Dəhşətdir, heç kim səsini çıxartmır. Hamı kədəri ilə barışıb, başa düşürsünüz. Üsyan söhbətinin U hərfi yoxdur, üsyan. Hamı kədəri ilə barışıb, manqurtlaşdırıblar milləti. Hamı kədəri ilə barışıb, hamı da oturub gözləyir ki, nə olacaq? Bazardıqlarını satın alırlar, satın aldıqlarını bilmədikləri şantaj eləyirlər, eləyə bilmədiklərini pıçaqlayırlar, döyürlər və salam milyardlar oğruyurlar. Mən nəsə vaxt deyirəm ki, bir gündə sadəcə bizim neft gəlirlərimizdən 500 milyon pul oğruyurlar. Sadəcə neft gəlirlərimizdən. Bunun qazı var, bunun sokarı var, bunun qızıl, milyardlar oğruyurlar. Hansı Bəylər Əyyubov qanı qanımızdan da ölür. Qardaşı Rafiq Əyyubov Sokara nəzarət edir. Adın Paşa evlərin olsa da, and olsun Allah, Sokara nəzarət Bəylər Əyyubovun qardaşı Rafiq Əyyubovdadır. Adı bir yerdə hallanmır. Robert o yandan talan edir. Bəylər bu yandan talan edir. Qohum əqrəbələri. Onların adı bir yerdə çıxmır. Kimdir də? Ona görə də Azərbaycan xalqına səslənirəm. Yaxşı yaşamaq gözəl şeydir, qardaş.
hər kəs öz haqqını tələb eləməlidir. Baxın, baba düşürəm, sayın kənarıdır. Bax, burada da mənim obyektim. Zəki qardaşım deyir, niyə paketə oturmadı? Bax, mənim oturduğum yer buradır. Bax, qardaş qardaş. Gözəl yerdir. Sayın qırağıdır. Bax, cənnətdir. Şəlalə axır burada. Qardaş, sayın qırağı doludur. Nə bilim, siyələk, moruq, fındıq, qoz, alsa, hər şeyi də çəkib göstərirəm. Qardaşım, yaxşı yaşamaq gözəl şeydir. Hər birimiz yaxşı yaşamalıyıq. Və buradan da İlham Əliyev dəyyusa deyirəm, onun komandasına deyirəm, ümumiyyətcə hamısına deyirəm. Adam oğura çıxmaz. Bu, Azərbaycan vətəndaşlarını kölə kimi saxlamıyor. Adam videolara baxır, xəzalət çəkir ki, o şəhid analarının geyiminə baxıram mən, o qazilərin üsyanına baxıram, o oğraşlar, ay fahişə saxlayanlar, ay cındırlar. Bir şərait yaradın bu millət də yaşasın da. Ömrü bir dəfə yaşayırıq da, izin verin yaşayaq da. Siz yaşayacaqsınız, sizin qəhbə balalarınız yaşayacaq, soska qızlarınız yaşayacaq, nəm arvat, cırıq arvatlarımız gedib valikli eləyəcək orada burada. Biz əziyyət çəkməliyik. İlham Əliyev elə babək olacaq, nə bilim, dəmir yumruq olacaq, hələ belə şeyimin başı olacaq. Bir də İlham Əliyevdən ibarətdir bu ölkə. Hanı bə, bu Nazirlər Kabineti, nazir nəyə lazımdır? Bu qəhbə balaları, millət vəkilləri nəyə lazımdır? Bu, bax, aktyorlardır. Bax, ən məşhur aktyorumuzu sındırdılar. Ən məşhur aktyorumuzu. Yəni ki, belə getməyəcək. Bax, ziyalılarımızı yaltaq məhdaq eləyiblər. Aqsaqqallarımızı İraq yaxşılarından çoxsunu yaltaq məhdaq eləyiblər. Mərd adamların hamısını susturmağa nail olurlar. Belə olmaz axı. Hamını sındıra bilmərsi, ölüm haqdır. Mən də öləcəm, Qabil də öləcək, Zəki də öləcək, digərləri də öləcək. Amma bir var kişi kim ölək, bir var haqqımız uğrunda ölək. Deməli, zənglər gəlir, bilirlər ki, telefonla çıxmışam, qəhbənin balaları başlayıblar zənglərlə, trolluqlar. Dəyərli əməkdaşlarım, görürsünüz, trollar imkan vermirlər. Trollar imkan vermirlər, görürsünüz. Deməli, Nağıyev, Əli Nağıyev, anamın ağzına verim, sən Nəysə. Çox mani olurlar. Erşad bəy, sonra qoşular sebi yox Erşad bəy. Sonra evə gedəndə rahat qoşular sebi Erşad bəy. Dəyərli vətənlərim, Erşad bəy, evə gedəndə rahat qoşular sebi Erşad bəy. İmkan vermirlər. Zəki bəy, icazı versəydiniz, mən də bir-iki kəlmə söz deyəm. Buyur, buyur qardaşım, buyur, buyur, Allah saxlasın. Verəcəm bir yarım saatlik efiri sizə verəcəm, mən bir balaca çörək sadə yeməliyəm səhər tezdən. Bəli, mən kakras ətraflı danışaram elə, sən sözünə sözünə. Deməli, dəyərli əmətənim, dəyərli soydaşlarım, mən günorta efirdə səsləndirdim. Vidadi İskəndərli barədə, mən bilirsiniz, ondan danışmaq istəmirəm. Deyəcək, qaldı, hər dəfə deyirsiniz, danışmaq istəmirəm və danışırsam. Dəyərləmədən, hər dəfə yeni-yeni olaylar çıxdığına görə mən danışdım. Mən haqlı olduğumu siz qardaşlarıma subut elədim, bacılarıma. Deməli, birinci, Ruslan Cəlilov bugün, bilməm, harca videosunu atmışlar mənə. Deyir ki, Qabil də mübariz yağlı tikədi, mübarizi müdafiə eləmək üçün Qabil də ortaya düşübdür. Xeyr, əzizim. Əzizim daha doğrusu yox, düşmənim. Xeyr. Mən mübariz mənsim Vidadi İskəndərlə mübahisəm ondan qabağa dirənir. Bir neçə həftə qabağa, birincisi. İkincisi, mübariz Məsimovu elə kim söyürsə, qabağına Qabil durursa, mən elə səni də hədəf alardım. Zatən bilirsən ki, qışların göydədir, hər tərəfli. Mən elə Manaf Cəlilzadəni də hədəf alardım. Birincisi, görürsən, mən hədəf almıram. İkincisi, mənə mübariz ilk dəfə pulu mənə təklif elətdiribdir. Mustafa müəllim zəng eləyib, Qabil, sizə nə lazımdır? Maddiyyat sarıdan. Demişəm, can sağlığı, qeyrətdə olanları müdafiə eləmək boynumun borcudur. Mən efirdə dedim ki, lazım gələrsə mübariz Məsimovdan da məhkəməyə pul gücüm çatmasa, pul çatmasa. İlqar Hacıyevdən də xahiş eləyərəm, istəyərəm. Amma indi ehtiyac yoxdur. Artıq dəyərləm vətənim, əlimdə, oycumda var bir əz. Üstəlik də maşınımı satacam, Vidadi İskəndərlinin dalını Fransa hökumətinə dağıtdıracam, biləsiniz. Vidadi İskəndərli vaxt var idi. Bax, sizə deyirəm, hamınız qulaq astınız, kişi olun, hamı namus olsun, şərəfi olsun, mən deyənə diqqət edin.
Adam dedi mi ki, yalancının ölüsünü, dirisini, arvadını, kızını söydü dönə dönə ki, mən onun uşağını söyməmişəm. Dedi mi qardaşlar? Gördünüz mü? Özü dünənki, bugünkü efirində dedi ki, söymüşəm, yaxşı eləmişəm. Baxına. İkincisi, Qənimət Zahid Leyla Yunusun adından istifadə edir. Hə, elə heç, onlar heç bunu adam yerinə qoymurlar ha. Adam yerinə qoymurlar. Buradan da yalanla danışır. Keçək başqa məsələyə. Dəyərli vətəndaşlarım, adam yox. Bu məxluq mənə dedi ki, bu məxluq, daha doğrusu yayımda dedi ki, indiyə kimi deyirdi ki, bax, bütün yalanlarını ortaya çıxardır ama, indiyə kimi deyirdi ki, mənim atamı vandal eləyiblər, qəbrinə siyiblər, hələ video göstərib ağladığı günlər yadınızdan çıxıb, o videoları mənə atarsınız, dəyərli vətəndaşlarım. O, mən daha axtarmağa vaxtım yoxdur. Mən ata, ağladığı gün, indi də nə deyir? Mənə deyir ki, Qabil, sənin atanın qəbrini vandal eləsinlər. Mənim atamı söysələr də qəbrinə heç nə eləməyiblər. Deməli, gör neçə ildir bu qoca göt verən xalqı aldadırmış. Gör neçə ildir bu qoca göt verən. Mən söyəndə də özünə söyləm, ha. Siyasətçi də söylə bilər. Mən ailə, uşaq, heç bir pridildən qıraq keçmərəm həyatı boyu. Mən kişiyəm, gədə döyləm. Vidadi kimi gədə döyləm. Dəyərli vətəndaşlarım, dəyərli soydaşlarım, efirdə neçə dəfə, 3 dəfə demişəm ki, mənim yoldaşımın başında noxud dənəsi boyda şiş var. 3 dəfə. Artıq şükürlər olsun ki, mən onun sağaldığını deməmişdim. O şiş böyüsə əməliyyat olacaqdı, böyüməsə yaxşı olacaqdı. Artıq hər şey gözəldi. Adam gör nə deyir, ha, efirdə dediyim sözü sanki buna demişəm, kömək elə də yoldaşımın başında şiş var. Humanitar, oturum alım. Ha, humanitar oturumun götünə təpiyi qoyurlar, bərdən ona gedir. Nə danışırsan, nə sən? Blogerlər bilir, mənim bloger əvvəl deyil, indi də çoxsu qardaşdır. Hamısı bilir ki, mən humanitar oturuma heç vaxt yaxın durmamışam. Mən onu istəsəm elə gələn kimi bir həftəyə, bir 6 ay ərzində alardım, 6 ay ərzində. Dünya Azərbaycandan ən ağır, ən belə dəyərli, ağır, çəkili maddələrlə oturum alan, sığınma alan mənəm. Qulaq asın. Deməli, Vidadi İskəndərli dedi, uşaq söymürəm, özü dedi, söymüşəm və söyürəm, söyəcəm. Gördünüz mü, nətər nəslini, öz arvad uşağını söydü. Gördünüz mü? İlham, Vidadi İskəndərli bundan başqa dedi ki, Vidadi İskəndərli uşaq söyüncündə peysərə vurdu babura. Dedi ki, Vidadi İskəndərli, atamın qəbrini vandal eləyiblər, bugün dedi ki, vandal zad eləməyiblər. Gördünüz mü, peysərə vurdu. Bundan başqa, dəyərli soydaş, Vidadi İskəndərli dedi ki, mənə Mübariz Məsimov pulu zorla veribdi, amma Mustafa müəllimi qoşdum, dedi, bezdirmişdi bizi daha, bezdirmişdi, deyir, pul istəyirdi hər dəfə. Bundan başqa, dəyərli həmvətən, Vidadi İskəndərlini meymuna döndərmişəm, efirdə bıçaq çəkir mənə, sumkada tapança var, nə bilim, belə var, elə var, dəyərli həmvətənlərim artıq əysik hərəkətlərlə məşğul oldu. Dəyərli vətəndaşlar, Vidadi İskəndərli efirə çıxır, artıq İlham Əliyevlə birləşdiyini deyir, artıq İlham Əliyevin bayrağın altından keçibdir, artıq bellidir, bax, bax, ha, bax, mən bu çox yerləri var göstərmirəm, sadəcə qısa bir efir göstərəcəm, qısa bir efir göstərəcəm, ha. Deyir ki, gör nə deyir, ha, deyir ki, niyə görə bunun qardaşlarını İlham Əliyev öldürmür? İlham Əliyev, sən Avropada söyənlər var, birinə Badımcan soxur, birinə bilim Qabil bellidir, niyə bunları öldürmürsən? Adamların yoxdur mu deyir, göndər Fransadan yanımıza, biz də dəstək verək, hərəkətə keçək. Baxın ha, bundan qabaqçı videosunda da deyir, bizim yanımıza göndər, biz də dəstək verək. Baxın ha, gör adam nə qədər meymuna dönübsə, meymuna. Bugün İlham Əliyevdən kömək istəyir Qabili susturmaq üçün, Vidadi İskəndərli. Gör Vidadi İskəndərli. Qoca göt verəni nətər meymuna döndərmişəmsə, adam deyir, bir dənə qılıncım olsa, adına razı qılıncım olsa, deyir, mən Paşinyan da qabağımda olsa Qabildə, Qabili öldürərəm, Paşinyanı öldürmərəm. Görün, bu nə qədər oğraş adamdır, bəcə cəbhədə ölənləri sən özününkündən hesab eləmirsən, ay qoca göt verən, ay qoca əclab. Deyiləm, mən siyasətçidir, özünə söyərəm, eşşək də deyirəm, donuz da deyirəm, oğraş da deyirəm, özünə deyirəm ha. Mən onu kimi əclaf döyüləm, 5 yaşında uşağa söyəm. Mən onu siyasətçi söyləməlidir, mən də söyləm siyasətçi. Görürsə, Avropada siyasətçi söyləndə belə problem yox. Deməli, deyiləm vətənlərim, dəyərli soydaşlarım,
Bəzi bloggerlər artıq çor manafın pulunu yiyib. Bax, manaf indi bilmem, qorxur ona hədəf almağa, danışırlar da. Bunlar qabil manafın pulunu yisəydi, Fusat bizim ağarardı, fıskırardı burada, dağıdardı. Çor. Bütün bloggerlər də bilir ki, Mübariz Məsimov pul verib Vidadi İskəndərliyə Mehriban Əliyeva söyülməməsi üçün. Bu da deyib, heç kimə söydürməyəcəm. Və baxın, yalan deyirəmsə namussuzam, yalan deyirəmsə oğraşam, yalan deyirəmsə şərəfsizəm. Bilin, Mübariz çıxanan türmədən sonra Mehriban Əliyevaya xod eləmək üçün deməli, onun köməkçisi, hansı ki, Cavid Qurbanovun ən yaxın adamı, Cavid Qurbanov Mehriban Əliyevanın yeznəsidir. Ailənin süfrəsində oturan adam. Pul buraxıblar Vidadiyə. Vidadi deyib, bloggerlər mənlikdir. Mən imkan verməyəcəm Mehriban söylməsinə. Mübariz də oradan deyib ki, Mübariz Məsimov. Deyib ki, Cavid Qurbanov. Mehriban xanıma denən ki, bax, bütün bloggerlərin qabağında mən durdum. İmkan yoxdur, heç kim söyməyəcək. Bir iki türkü bəlkə söyə bilər. Hamısını susturmuşam. Qabilcili, manafcili, nə bilim, hamısını saya-saya gedir. İndi bax, çor gör, Elşad özü də təsdiqlədi. Bax, özü dedi, Elşad təsdiqlədi. Yoxsa Elşad ağzından söz çıxan deyil. Dedi ki, deməli, özü dedi və Elşad da təsdiqlədi. Deməli, Elşada təklif eləyib ki, hər ay 1000 euro verirəm sağ. Videoları silginin. 5 dənə videoymuş. 2 dənə videoymuş. 2 deyim. Amma əslində 5 dənə videoymuş. Deməli, Elşad deyib, mən paketə oturan adam deyiləm. Getişinlə məşğul. Amma münasibət qalıb yerində. İndi ən çox söyüş deyən manaf daxı. Mənim ömrümü qara elədi. Mənim günümü qara elədi. And olsun Allaha mənlə də o salam ölçü qardaş olan o bloggerlərin ömrünü gününü qara elədi ki. Ömrünü gününü qara elədi ki. Manafı susturun, manafa deyin, manafa belliyin. Özü də pul təklif eləmir ha. Baxın, sonra nə deyir? Sonra deyir, mən manafa çatası pulu Elşada deyir, Elşaddan göndərirdim deyir kiməsə. İndi adını çək, kiməsə deyir göndərirdim. İndi də o birisi dost qardaş dediyinə iftira atır. Fikir verirsiniz ha. Deyil Əhməd Ələm, bu adamın mən ölüsünə söyməmişəm, dirisinə söyməmişəm, ölüsünü ölüm bilmişəm, namusunu namusun bilmişəm. Onun qızlarına bacı demişəm, yoldaşına ana demişəm. Və yaxşı, bunun ölüsünü dirisini, arvad uşağını ölüsünü dirisini söyən, Ruslan Cəlilov var, deməli, Rəfail Priyev kimi bloggerlər var. Bəs bu nəyə görə onlara qarşı bir dənə efir açmır? Nəyə görə onlara qarşı bir dənə etiraz açmır? Nəyə görə onlarla bir dənə razborkiyə gəlmir? Ruslan öz də deyir, gəl deyir, dalını dağıdım deyir. Niyə görə razborkiyə getmir? Niyə görə getmir razborkiyə? Niyə görə? Ha, niyə görə getmir? Deməli, bunu Kəmaləddin hürdürüb üstümə. Mən düzgün tapmışam. Bunun ən yaxın bu dəqiqə adamı var. O da deyir, bəli, düz tutmusan Kəmaləddin bunu hürdürür sənin üstünə. Kəmaləddin hökumətin gedəcəyini bilir. Bunu üstümə hürdürübdü. Elə deyir, mənlə deyir, görüşək. Belli, bax, bir efir açır, papuqay kimi, o pili papuqaylar var, belə pili. Bir efir açır, dəyərli həmvətənlərim, 20 dəqiqəli efirdə 20 dəfə deyir ki, gəlməyənin namusunu, gəlməyənin belə, polisə deyənin belə, bıçaq çəkirlə, silah tapancada, yoxşum, gəlginlə deyir söhbəti. Aya, adama deyirlər, ay oğraş, ay indiyə kimi xalqı aldadan oğraş. Sən özün dilinlə deyirsən, Kəmaləddin Heydarovdan uzun illərdir paket alıram. Sən özün dilinlə deyirsən ki, Cavidin qohumu Fazildən neçə illərdir paket alıram. Mən sənlə oturdum bir masaya, yoxsa Əli Nağıyevin hasta bir teröristinlə oturdum masaya. Nə fərqi var, hə? Mən dilimlə irtizam vermişəm prokuraturada, məhkəmədə. Mən 6 dəfə hökumət mənə xərç çəkib Almanya yaşayış yerimi dəyişibdir. Mən qardaşıma belə deməməliyəm, evim hardadır. Xeyr ola, artıq dünən mənə lazım olan yerdən, gizli orqanlardan məlumat gəldi. Əlbəttə ki, hökumət qüvvələrindən, xüsusi qüvvələrdən məni çox narahat etdiklərini və bu işlə məşğul olduqlarını bildirdilər. Nə köməkdə lazım olduğunu edəcəklər. Adamı ailəsi məhkəməyə veribdi. Bilirsiniz də Almaniyada, Fransa, Avropada məhkəməyə verir, məhkəmə qərar verir. Bu kilometr teritoriyadan yaxın gedənməzsən. Adamı ailəsi yaxın buraxmır.
Adamı qardaşı evinə buraxmır. Adamı qardaşı evinə buraxmır. Adam mənim ölümlə indi qərbi Azərbaycanlılara sataşır. Mən burada bugünkü efirimdə Rufoya dedim, Gəncinski. Bütün lotuların ən dünyanı sirkələyən oğlanlar Gəncədən çıxır. O vaxt SSRİ dönəmində Gəncədən o mamətlər var idi, mamətlər, qızılbaşlar deyirdilər. Onların adı gələndə ruslar şalvarını batırır. Mən buradan Rufo Gəncinski deyirəm. Digər Gəncənin delavoy oğlanlarına deyirəm. Gələcəm, gələcəm deyə-deyə ləhcəmizə lağ eləyir. Birincisi. Tədbir görün. 5 yaşında uşağı söymək siyasi məsələ deyil. 5 yaşında uşağı söymək artıq oğraşdıqdır, qəhbəliyin axırıncı növüdür. Gördünüz mü? Adam deyirdi, yalancının qızı belə, yalancının arvadı belə. Bax belə söyürdü ha. Mən onun uşağını söyməmişəm deyirdi, elə mi? İndi görün nə deyir də, dünən bu gün deyir, söymüşəm, yaxşı eləmişəm, bax söyürəm, söyəcəm də. Ha belə kişilik olar. Deyir adam hər efirdə deyirdi, atamın qəbrini vandal eləyiblər, siyiblər. Göstərir də ağlayır deyir. Adam indi deyir, heç kim siymiyibdi, Qabilin ölüsünün qəbrinə siysinlər. Mən atamı təhqir eləsələr də heç kim siymiyibdi. Ha deməli bu adam cəmaatı aldadırmış ha kişi. Bu adam cəmaatı qozuna dolayırmış ha kişi. Dəyərli mədələrim, dəyərli soydaşlarım. Deməli məni də deyir məhkəməyə deyir fikirləşdim verəm. Sonra deyir vermədim. Ha sən mənə bıçaq çək, silah çək efirdə, bıçaq çək. Sonra da deyir. İndi nə deyir? Yalvarır ki, mübariz kömək ilə. Mən dedim ki, lazım olsa mübarizdən kömək istəyərəm, vəkilə pulum çatmasa. İndi isə deyirəm, rast ki, sən qəhbənin o donuzu oxşar sifətindən, ağzından pox tökülür. İndi isə maşınımı satacam, sənin götümü Fransa hökumətinə dağıtdıracam. Deyirəm, sənin götümü, sən ailən səni məhkəmədə uddu. Səni başa min oyun açıblar orada. Həftədə bir döydülər, it kimi mən sənə kömək elədim. 5001, 501, 301, 10 min eurodan çox əclaf sənə pul göndərdim. Göndərtdirdim özün və kimlərsə. Oğraş gədə oğraş 20 min sənə. Dilinlə deyirsən ki 20 min mübariz pul veribdir. Mehribanı söydürməmək üçün verib. Dəyərli vətənlər. Gör nə qədər əclaf olasan. Hə? Səndən kim üz döndə? Sənin yanındakı yalandan Erşad demə. Erşad demə. Nə Erşad deyirsən hə? Erşaddan da deyir Erşad. Heç kim yaxın gəlmir. Deməli Erşadı çağırıbdı iç zülümündən. Erşad axırda deyib yaxşı. Özünə zəng eləmir. Çeriz qardaşı. İndi deyir Erşad da buna. Erşad səni yenə də danışmır səninlə. Sən adamsan mən səninlə danışa. Erşad da mən üstündən xət çəkərəm Erşada. Aqsaqqal deyirəm Erşada düşmən deyərəm mən. 5 yaşında uşağı söyən pedofildən Erşad qardaş olanmaz hə. 10 il idi dostun idi hə. At yerinə də qovurdun eşşək yerinə yazıq Erşadı. 10 il idi dostuydu, nə Süleymanın başına oynaşdın, nə? İndi deyirsən, ay İlham Əliyev, Avropadaşılar səni söyür, kişi döysənmi, bunları vurdur. İndi görün, bu göt verən İlhamın yerinə olsa nə olar, hə? Nəslimizi kəsər, hə? Bu İlhamın yerinə olsa nəslimizi kəsər, hə? Güya mən bilmirəm, Kemaləddindir bunu hürdürən. Güya mən bilmirəm, Kemaləddin Heydarovdur bunu hürdürən. Bunun bütün cəzasını Kemaləddinə verir. Belli efirdə, İlham Əliyevin uğurladığı 200 milyardın 50 milyardı mənimdir. Sonra belir. Bax belə sağa baxır, sola baxır, belir. Ha o dələduz deyir, yenə ağzına söz düşəcək. Yaxşı deyir, onu da xalqa xərcləyəcəm deyir. Sonra belir ha. Qabil deyir, nəslini satsa mənim patandartdakı torpağım o bağ sahəmin deyir, pulunu eləməz nəslinin qiyməti. Ha qardaş sizə sual verirəm. Bunun dədəsi də müstəntiq olub, deyəsən özü də müstəntiq olub. Qardaş deyirəm, Rusun vaxtında, Vəzirovun vaxtında, Rusun vaxtında nə bilim, Elçi bəyin vaxtında, Ayazın İsanın vaxtında, Heydərin vaxtında, qardaş, müstəntiq maaşınla ayın axırına zorla çıxa bilərdin. Zorla yeyib içib normal ailəni. Sən bağ ala bilərdinmi? Evlər ala bilərdinmi? Dədəsi də rüşvətxor olub, korrupsiyoner balası da olub da. O vaxtı yulfaqı qutarmaq üçün savadın olsa belə 50 min pul lazım idi. 50 min, 5 dənə buğa otururdu, imtihanı ilə götürürdülər. Korrupsiyanı rəclav, 7 il Heydər Əliyev müstəntiq olan adam olubdur. Dəyərli əhmətələrim, dəyərli soydaşlarım, baxın ha, uşaq söyməyi təsdiq olundu. Mübarizə zorla pul almağı təsdiq olundu. Hər şey, bax nə dedi təsdiq olundu. Ağzından çıxan hər şeyi özü öz cinayətlərini açıqladı. Özü öz cinayətlərini açıqladı. Artıq mən hüquqi yoldan işə baxacam. Heç kefinizi də pozmayın. Çox adam mənə deyir ki, Qabil pul göndərim. Bax, bugün heç olmasa, bəlkə də 10 nəfər deyir ki, pul göndərim. Hə, deyir,
Ay inanın ki, inanın müxalifət var, sevilən insanlar var ki, İlham Əliyevə necə nifrət edir, hər biriniz tanıyırsınız. Deyir, mən də kömək edirəm, deyir, bu nə oğraş adamıymış, deyir, bu nə alçaq adamıymış, bunun sifətini biz əsl simasını görmür, deyir. Deyir, 1.80 boyun var. Dedim, 1.80 boyun var, eləmi? Nə deyir, qatıqdır, da, nə quşdur, bax, ağzını açan kimi quş buraxın. Dedim, sən metrəni qoy, 1.80 boyun olsa, 1.80 boyun olsa sən, mən efirdən gedirəm, mən YouTube-u tərk edirəm. Çıxsın göstərsin də bax, video çəksin, Erşad bəyə göndərim, ya xahiş eləyək, çağırsın, çəksin. 1.80 boyu olsa, mən YouTube-dan gedəcəm. Ay qardaşım, nə dedimsə, iğnədən düyməyə haqlı çıxdım. İndi heç nə tapanmır, belliyir. Çıxıb efirə, iki dənə efir açıbdır, mənim uşaqlar deyir. Mübariz mənə köməklə, Süleyman Mələkə, uluyur, deyir efirdə uluyur. Qabilin sağlığına psat evimdə 4-5 min euro pul var, psat evimdə. Maşın almaq istəyirdim, hələ başını pozmuşam. İndi bu maşında satacağım, ən yaxşı vəkil tutub Vidad İskəndərli. Səni pişiyin ağaca dırmaşdıracağım. Sən mənə bıçaq çəksən efirdə, sən efirdə mənim körpəmi söhüsən, sən məni razborkiyə çağırırsan küçüyə, polisə deyənə də var yox söhüsən. Namussuz, bəsən müstəntiq idin, bəsən işverən idin, nə oldu bə? Ay qardaş, bax efirdə deyirəm. Deyirəm, efirdə deyirəm, ha, efirdə deyirəm, ha, bax, qulaq alsın, ha, ha. Nə qədər oğraş blogerlər var idi, hansı ki, bax, o uşaq söhüncüyən, Rəfail denən, bax, deyim ki, kim olur olsun ha blogger? Bax, Əli Oğuz, Vidadidə 1000 dəfə qeyrətlidir. Bax, mənim yoldaşımı söhən, nədir o, Rəfail Piriyev, Rəfail Piriyev, Rəfail qeyrətlidir. Bax, bunu mən kimlə uzlaşdırıram? Ruslan Cəlilovdan uzlaşdırıram. Hətta Ruslan Cəlilov nə qədər şərəfsiz olsa belə, Ruslanca nə qədər mənim körpəmi də o söhüsə belə, Vidad İskəndərli əclav kimi. Hətta Ruslan Cəlilov belə mənə qarşı İlhamla birləşmədi. İlham Əliyev, killer göndər, pul göndər, mənə göndər, bura göndər. Mən deyir, tədbir görün bunlar barəsində. Mən deyir, erməni ilə birləşməyə hazıram Paşinyanla. Nə qədər uğraş olsa da, bu qədər oğraş olmadılar. Dəyəli həm vətənləri, dəyəli soydaşlar. Allah bəlanı versin sənin. Artıq mən dedim, düzdür, hüquq öz işini görəcək, aydın məsələdir. Ağzından pox tökülür, pox. Efirin başında belliyir, mübariz. İlqar Hacıyev, Qabilə məhkəməsinə pul göndərsəniz, göndərsəniz göndərin. Göndərin deyir. Efirin ortasında nə deyir? Burada məhkəmə 5000-dir. Burada deyir 5000-dir. Üzr istəyirəm. Burada deyir 1000 eurodur. 501-iniz göndərin, 501-iniz. Burada vəkilin qiyməti 1000 eurodur. Efirin axırında nə deyir? Eyni efirin axırında. Deyir, ona pul göndərsəniz var yoxunuzu söyləyəcəm. Ayaba buradan deyirəm, İlqar Hacıyev. Mübariz, sizdən pul alsam namussuzam. Hansı demişdim, məcbur olsam istəyərəm. İndi deyirəm, alsam namussuzam. 5000 euro evdə pulum var. 5000 euro. Maşın alasıydım, dəyişəsiydim. Sağ olsun, yaxşı adamlar göndər. İndi bu maşında satacam və 1000 euroluq düşovqa vəkil yox ha. 10.000, 20.000 euroluq vəkil tutacam. Vidad İskəndərli ya dəlxanaya girməlidir, ya YouTube qadağası qoyulmalıdır, ya deportasiya olunmalıdır. Getsin. Artıq İlham Əliyevlə birləşməyibdi. Birləşməyibdi. Getsin. Getsin. Hər halda Maksudu öldürmədilər ki, Maksudu. Maksud da söhürdü. Öldürmədilər ki. Get Maksudun yanına, səni də o qədər qayırsınlar ki, belə belin küçülsün. Get. Müstəntiqsən, əmə ki, ay, mənə oğradı verdilər, götürmədim, nə bilim, neynədim. Mübariz Məsumovu milçək kimi əzərəm. Nə qədər sən manat cəzadən bağışsın söhübsən, hə? Hə, mənim yanımda. Anasının bağışsın nə qədər söhübsən, hə? Mirzəliyi nə qədər söhübsən, hə? Səndən başqa yoxdur deyib, o biri blogerlərin hamısı nə qədər, bir dənə Orxan hə, az söhübsən, bir dənə Orxan az söhübsən. Qalan nə qədər söhübsən, hə? Bir də Erşadı söhməyibsən. Nə qədər söhübsən? Nə qədər namussuz adamsan, hə? Nə qədər şərəfsiz adamsan, hə, sənə? Hani bə deyirdim ki, bir həftə dayanmadan efir açdım ki, o, qızını söhdürməkdən prim qazanır. Mən 5 yaşında qızı söhən döyüləm. Mən yaşda adamam. 62 yaşım var. Yalancının qızını, arvadını, bütün Ermənistan belləsin. Bu sözü deyən sən döyüldün, May Vidad İskəndərli. İndi nə oldu? Dünən və bugün deyirsən, söhmüşəm və söhəcəm də, söhürəm də. Mənim qızımı
5 yaşında uşağı niye söylüyorsun? 6 yaşında uşağı. Niye? Ne? Aa, Elçi Bey sevenlerin hamısı belə gicdallahda ki. Elçi Bey'in biri de məndeydi, Qüdrət kətçim idi. Toza gələndə ondan piyanist qalıq eləyirdi Qüdrət. Konkinli piyanist qaydı Qüdrət. Öldü. Arvadı yandı özdə, topal qaldı öldü. Çünki körpə vaxtı bizlərə hücum elətdirirdi. Məni bizim atamın evini aşırırdı o. Ay qardaş, ay qardaş. Son zamanlar düzdür. Mən mübarizəmə görə məni çox istədi. O heç. Amma. Cavanlıqda o çox sarsaq adam idi. Ay, kim Elçi Bey yolu gedirsə, bundan səviyyəli adam deyil. Vidadi İskəndərlindən səviyyəli adam deyil. Ay qardaş. Öz yolunuzu gedin. Avropa yolu gedin. İmam Hüseyin yolu gedin. Hak yolu gedin. Yəni hak yolu. Avropa, demokratiya yolu gedin. Ay qardaş, indi bu qardaşımız Zəki Bey də danışacaq. Zəki Bey də danışacaq qardaşımız. Çox dünyada qlobal hərəkətlər baş verir. Qabil artıq böyük bir söz sahibidir. Artıq Kemaləddin Heydarov məni hədəf aldırıb nələr seylətdirmək istəyir. Bilir ki, puldan əl almaq mümkün deyil. Bilir ki, Heydər Əliyev hakimiyyətə gələcəkdi. Naxçıvandaykən bacılarını Heydərin yatağına soxdu. Sonra da Heydər Əliyevin Ermənistandakı qohumlarını, pasportunu dəyişib Elməddin idi. Adı. Elməddin kimi adlar qoyubdu, bacılarını ərə verdi. Ay qardaşlar, ay millət, indi mənə bilir ki, Qabil Kemaləddin indi bacısı qızlarının Qabilin yatağına soxmaq mümkün deyil. Kemaləddin Heydarov bilir ki, dəhşətdir. Bax, mən sizə deyim, Avropa Parlament Assambleyasında çox güclü bir adam var. Bütün Azərbaycan tanıyır o adamı. Ən güclü adam. Adam çox güclü Azərbaycanda da reytingə malikdir. Adam dedi ki, Qabil, aynanı Kemaləddinin bacısını o günə qoyduğuna görə İlham Kemaləddinin çox şeyini əlindən aldı və sənə Kemaləddin üzərinə çox hücuma keçəcək. Çox hücuma keçəcək. Və dəyərli vətənlərim, bax görürsünüz. Dünən də sırağa gündə Vidadinin Pusat ən yaxın adamı mənə deyir ki, Kemaləddindir bunu elətdirən. Özə deyim ki, pul alıb eləyir, yox ha. Pulu alırdı, paket alır zaten. Əvvəlki aldığı paketlərin necə deyərlər, borcunu ödüyür. Bu birincisi. İkincisi də ki, araqdan zaddan verib danışdırırlar da. Konçinli piyanistka. Özünü tanımayan. Şərəfsiz. Nəysə. Qardaşlar, bacılar, sadəcə gün orta efirimdə dedim, indi də dedim. Ağzından nə çıxdısa, hamısı yalan çıxdı. O deyir, mən 1000 dənə mayka dünya buraxım. Deyilən sənət qoy, sənət. Deyir, Kemaləddin pul göndər, mübariz pul göndərdi, mübariz Məsimov. Hansı ki, o orada 15 tutka həbsimin 10 min evrosu var idi. Məhkəməni udmuşdum, o pul o kartdaydı. Kart bağlandı, məni poxa saldı mübariz. Fikir ver, 20 min pul göndərəsən, adam deyək ki, səni poxa saldı, adamı söyəsən. Nə gözəli İstanbul. Təsəvvür elə. İndi mən deyirəm, sənəd qoy. Burada Avropada 1 manat gəlməmiş. Nə gəlir? 1 manat gəlməmiş, onun sənədi gəlir. Sənədin qoy, görüm, hansı pul idi sən kartına köçən. Deyir, mənə Fransa hökuməti silahla gəzməyə icazə verir. Sənəd qoy, görüm, hansı silah, hansı, nə ilə gəzirsən. Deyir ki, mən 4 nəfəri bıçaqladım, məni 3 gün saxladı Fransa türmədə. Sənəd qoy, görüm, hansı adamı bıçaqladın. Subut olmasa heç kim səni 3 gün türmədə saxlamaz. Hə, nə yaman yalancı, iftiraçı. Atam indiyə kimi bizim başımızı alladı, atamı vandal eləyiblər. İndi deyir ki, vandal zad eləməyiblər. Qabilin dədəsini vandal eləsinlər. Ay, nə mındar adamıymış sənə, nə əcilaf adamıymış sənə, sənə salam verən özünü tanımır ki. Bax, buradan deyirəm, özünü tanıyan oğlan, özünün acı, qədər, namus, şərəf nə olduğunu bilən adam, namusun şərəfin nə olduğunu bilən adam, 5 yaşında uşağı söyən Vidadi İskəndərli yaxın getməz, ona salam verməz, salam verməz. Yenə də təkrarlayıram. Bir həftə efir açdı. Dedi ki, mən Qabilin 5 yaşında uşağını söyməmişəm. Söymərəm, yaşım bu, başım bu. Yalan deyir, özünə prim qazanır uşağını Vidadi söyüb deməkdən. Təsəvvür edin ki, yalan deyənin ailəsinin, anasının, bayışının, qızının üstündən Ermənistan keçsin dedi. Amma indi nə deyir dünən bugün? Deyir ki, söymüşəm, indi də söyrəm, söyəcəm. Söyləsidir bunun deyir uşağı. Baxın ha, Vidadiyə salam verən namus nə olduğunu bilən oğraş deyil. Vidadiyə salam verən adam. Və salam. Mən bir sözdə dedim. Bütün pridilləri, bütün söhbətləri qoydum ortaya.
Qaldı bir də bununla danışmayın, bir də bunu mənə nəsə deməyin, bir də bununla mənə xəbər gətirməyin. Ay millət, ay həzərat, daha Konçinli söhbət də oldu, adam İlhamla da birləşdi. Adam Paşinyan Ermənistanla da birləşdi məni öldürmək üçün. İlhama müraciət edir, killer göndər. İlhama müraciət edir, onun qardaşları niyə orada salamatdır, öldür onu. Ay, indi gör, bu əclaf namussuz İlhamın yerinə olsana qayrar. Və dəyərli vətənlərim, dəyərli soydaşlarım, bütün bloq, hər kəs üz döndərib bununla. Bir nəfər bununla yaxın getmir. Bax, bir nəfər buna yaxın getmir. Bircə nəfər yaxın getmir. Təsəvvür edirsin. Ona görə deyirəm, qardaşlar, ona salam verən adam özünü tanımır. Bax, çoxda. Vidadi İskəndərliyə salam verən adam, adamda namus anlayışı yoxdur. Sağ olun, bu barədə indi mən efirdən biraz ayrılacağım. Zəki bəy dəhşətli sirrlər açıqlayacaq. Bəylər Əyyubov ailəsində qaçırdıbdı. Dəyərli vətənlərim, Zəki bəy bağışlayın, çox uzun çəkdi. Qısa olmalıydı, amma uzun çəkdi. Bağışlayın. Buyurun Zəki bəy. Dinləyirik. Qabil qardaşım. Deməli, indi gedən siyasət barədə mən istərdim bu barədə ətraflı. Üzr istəyirəm. Bunu göstərmədim. Yəni axşam tamaşaçılarımız bir də göz efiri dinləmirlər. Deyirlər Qabil yalandır. Hələ indi uşaqlar atdı ha. Azmaz oradan buradan atdı ha. Hələ başqa Qabil tərəfləri var dəhşət. Baxın, baxın. Bir də bu dərəcəzi mən yaratmışam. Biz yaratdıq. Qənimət yaratdı. Mən yaratdım. Leyla Yunus yaratdı. Biz nə bilək bu dərəcəzi? Yalancının ölənlərinə ləhnət, atasına, anasına lənət ki, məni qənimət yaratdı, məni Leyla yaratdı. Yalancının atasına lənət. Nə qənimət bəy də mənim ağsaqqalım da Leyla xanım da. Amma onların belə mənə dəstəyi heç bir işə yaramadı. Amma ham sağ olsunlar, çox böyük dəstək idi. Fikir belə deyir, mən yaratmışam bunu, mən yaratmışam. Ay, gör nəyim, gör nə qalıb, mənə gör nə deyir, bunun deyir, o vaxt ki, deyir, atasının belindən gələn spermasına söyrə, Ənə qandonda bunu Kəmaləddin bax belə tağı vidadını şeyinin başına Kəmaləddin şeyinin başına bax istifadə edir bax bunu. Sifətinə baxın ha belə donuz oxşar sifətdir dana nə deyim buna baxın. Bax. Eşadla bir qardaşım ki niyə mən Erşad sən qardaşın adın deyil ha. Erşad sən heç telefonu da yenidən blokdadır sən qozuna dalmır Erşad. Səndən qardaş olar ha. Körpə uşaq söyən pedofil. Erşadın adını az çəkinən orada. Mübariz Mənsumov məsələn. Mübariz Mənsumov bizim problem yaradı. Və deyidim. Problemi ictimailəşdirməmişdən qabaq ağsaqqallarına, bazısına mübarizin mesaj göndərdi. Allah rəhmət etsin, Rövşənin qardaşların bilirsən niyə uğraşdı? Oğraşdı ona görə ki, mən prezident yoxuyum, mən hələ siyasi qaçqına mənə söhüşüvəndə reaksiya verirəm mən. 200 milyard... İlhama deyir. 200 milyard deyir pulum var. Ey, bəyək, sən Ruslan Cəllov ananı, başını, ölünü, dirini gecə günü söhüdü. Niyə reaksiya vermədin bə? Dedim, çıxın da, mən qabağa düşürəm. Çıxın, niyə çıxmadınız? Ha? Rafael Piriyev ölümü dirini söhür. Niyə? Abi onlar da bakırlar belə oğraşlara bakırlar onlar da. Deyirlər ha Qabil də yəqin belə bir oğraşdı da. Bax, dəyərli həmvətənlərim baxın. Buna baxın ha İlham Əliyevə məsləhət verir ha. Mən hələ siyasi qaçqına mənə söhüşüvəndə reaksiya verirəm mən. 200 milyard əlində pulu var. Axşamı kimi arvadın ağzına çoxub çıxardırsan ha. Bu yaxında bir nəfər mənə zəng eləmişdi. Kevidalı sənə bir sual verim dinlə. Deyəsən bilən Qabilin qardaşları evlidir, ailəsi. Heç kim çıxmıyor va. Ha bu yurist ha bu heç kim çıxmıyor. Bu göt verən sadəcə mesaj verir ki, ha Qabilin qardaşları zadı İlham Əliyev ordadır. Ha mənim qardaşlarımı səngərdən aldılar ha yaralanmış yarımcan qardaşlarımı. Səninkilər kimi hamısı Avropada deyil ha. Mənim qardaşlarımı mələr qoydular ha. Ay, ay, vicdan, sən də indi ayılırıq ki, indi deyə ayılırıq ki, sən demə bunun dədəsinin qəbrinə siymiyibmişlər, bizi aldadırmış. İndi özü etiraf edir, ha. Baxın, ha, mənim nəslimi bellədilər, mənim nə bilim kökümü bellədilər. İndi bilirik ki, bunun patandartda bir sahəsi var imiş ki, bağ sahəsi. Mən nəslimi də satsam, onun qiymətini verməz. Baxın, ha, baxın, ha.
Mənim bunun bütün qohumları institutlarda, ən başı institutlarda oxuyur ki. Buna bax, buna bax, buna. Buna bax. İlhama gör nə deyir. Gör nə deyir. Baba baba. Düşün nə deməsi ilə ama. Dedik, ağzı götə oxşayır, ağzı oxşamır. Götə oxşayır. Ölübsə, olur hem. Mən deyirəm, mən tanımıram. Buna bak, götə oxşayır. Gidər qəbrin üstünə, kimsə də, sünnəsini çıxardar, verər millət, deyir, ölübsə də deyir, şirektir, şirektir, ölübsə də deyir, şeyini kəsib ağzına verməliydi, deyir. Şeyini kəsib, buna baxın, bu sifətə baxın, sifətə baxın, aya, buna baxın. Buna bax, buna bax, sifət qəlbin aynasıdır kişi, buna bax. Aya, valla erməni donuzu bundan yaraşıqlıdır. Allah haqqı erməni donuzu bundan yaraşıqlıdır, ağza bax, aya. Wow. Görün, görün, Mübariz buna pul göndərəndən bir dənə Mehriban Əliyevanı söyübsə, tüpürün mənim üzümə. Bax, tüpür, deyilən qabir, tüy üzünə sən. Baxın, Mübariz türmədən çıxandan iki ay sonra buna pul bıraxdı ki, özün də söymə, blogerləri də qoyma söydürməyə. Manafın pulunu yedi ha. Bizdən xahiş edirdi videoları siz. İnanın Allaha. Mübariz demişdi pulu payla. Bu da paylamayıb. Özü yiyibdi. İndi baxın dəyərli vətənim. Özü etiraf eləyir. İndi özü etiraf eləyir. Və o vaxtdan bəri bugünə kimi bir dəfə Mehriban Əliyevanı söyməyibdi. Bir dəfə Mehriban Əliyevanı söyməyib. Baxın ha. Özü aylarla itdi ha efirdən itdi. Nəsə. Bu söhbət öldü. Daha itdən qurtdan danışmıram mən. Bilirik. Kemaləddin hürdürür. Ölümüzü də söyəcək, körpəmizi də söyəcək, küçə uşağıdır, ailəsi belə çölə tulladığı adamdır, qardaşı belə çölə tulladığı əclafdır, körpəmizi də söyəcək, bilirik, ölümüzü də söyəcək, söyür də, İlhama məsləhət verəcək, İlhamla birləşəcək, erməni ilə birləşəcək, özü də sifətdən erməni yoxşuyur, bilirik, amma daha mənə onun nəyinisə atmayın. Onun videosuna baxsam daha mənə əclafam. Mən ancaq onunla qarşılaşacağım, qarşılaşsam məhkəmədə. Qoyun götünlə ağzı bilmir, nə pülüyü püləsin. Buyurun Zəki bəy, bağışlayın. Deməli, Qabil qardaşım, çox maraqlı bir işlər başlayır. Bəli, yəni, böyük oyuncuların oyunu başlayır. Verilən məlumata görə sentyabr ayında Gürcüstanda böyük, yəni çaxnaşma olacaq. Nəyə görə? Rus oliqarxlarını oradan təmizləmək məsələsi qoyulubdur. Bu sentyabr ayında baş verməlidir. Və mən burada bir sözü təzədən eləmək istərdim. Mehriban eşidərdik bu sözü. Ona demək istərdim ki, o da çox dərindən fikirləşsin mənim dediyim söz barədə. Müəyyən sözlərini rusca yazıb. Потому что ты любишь, да, по-русски слышать, разговариваешь, это тебе нравится, потому что у тебя внуки тоже разговаривают по-русски. Но ты мать, у тебя материнский инстинкт. Ты любая мать всегда желает, что её дети, его внуки, как говорится, счастливо жили. Вот об этом подумай, то, что сейчас я буду говорить. Deməli, sentyabr ayında belə bir məsələdir Gürcüstanda və oktyabr ayının 10-15-i Azərbaycanda böyük bir çaxnaşma əmələ gəlməlidir. Bunun da dalında duran, yəni ki, tapşırılıbdır Bəylər Əyyubovla Fuad Ələsgərova camadı ayağa qaldırmaq lazımdır İlhama qarşı və İlhamı devirmək məsələsi qoyulubdur burada. İndi mən burada dəqiqliklə deyə bilmərəm ki, yəni bu Bəylər Əyyubov, Fuad Ələsgərov İlhamla bu danışığı eləyiblər, eləməyiblər. No, burada bir məsələ var ki, ola bilsin ki, bu sentyabr ayından sonra oktyabrda olan haqqısab ya həqiqətən Putinin qurduğu oyundur İlhama qarşı, çünki İlham M5-i Azərbaycana bıraxdığına görə yəni M5-in apardığı siyasət Azərbaycanda Almaniyanın, Yujni Koreyanın və Yaponiyanın Azərbaycanda olmağı bu məsələyə görə olduqca böyük bir narahatçılıq var Rusiyada. Həqiqətən də ki, artıq Azərbaycan və Qarabağ Rusiyanın əlindən çıxır. Ola bilsin, bəlkə buna görə bəylərə tapşırılıb, Vəfad Ələsgərova tapşırılıb ki,
Yani bunu həyata keçirsinlər sentyabr ayında. Çünki İlham Əliyevin olduqca dəqiqliyi ilə məlum verilib ki, 30 milyarddan yuxarı pulu Rusiyadadır. 30 milyarddan yuxarı pulu. Yəni ola bilsin bununla bağlı olsun. Bir də ki, mən burada İlham sənə o sözü də demək istəyirdim ki, sən biləsən, Bilderbekski klub, bilirsən də necə klubdur, orada bütün dünya məsələləri həll olunur Bilderbekski klubda. Və Bilderbekski klubun 25 trilyona, 24 ilə 25 trilyon arasında pulu var. Yəni sənin milyardın var, orada isə trilyondan gedir söhbət. Mən belə açıq aydın deyim də, sən onlar üçün belə yağlı bir qoçsan. Yəni səni kəsib qoç kimi, yəni yeməkləri üçün sən hazır yemsən onlar üçün. Bunu sən geri başa düşəsən ki, burada hansı oyun gedir. Və sənə xəbərdarlıq olunub ki, qutar Rusiya ilə. Demokratiya yarat, parlament, ya nə, boşum, qutar və çıx. Bu sən bunu görünür ki, ya bəylərlə, Fuad Ələsgərovla oyun oynamaq istəyirsiniz ki, sənə çıxartsınlar. Özü də ki, mənə verilən məlumata görə sən çox çalışmışsan ki, Əli Kərimli ilə danışığa gedəsən ki, o razılaşsın sənlə. Ki, nədir, şey eləyəsən, sənin üçün koridor açsın. O, tamam. Yəni, bu PPK-nın Kürt komandası üçündür. Çünki Fidan Akan da yəni, bu işdən məlumdur. Yəni, o da bilir ki, sentyabr ayında artıq Gürcüstəndən olacaq və oktyabrın 10-undan 15-inəcən Azərbaycandan olacaq. Ona görə də burada sən qurban gedirsən. Yəni sən gözləmə gələn şeydir. O, bu tustaqları da, cəmaat da tür basıb, incitmək, yəni o, nədir o, motosikletçak sürənləri də 300 nəfərdən yuxarı adamı, güya ki orada hansısa bir atırla, güya ki başçılıq eləmək istəyib. Hamısı yalan şeylərdir, şırmadır. Narkotik tələmsən onları ki, narkotiklə türmiyə basmaq istəyirsən onları. Bəlkə də məhkəməsi də olubdur. Yəni bundan mən çox xəbərdar deyiləm. Yəni əsas oldu ki, mən bilirəm ki, oktyabrın 10-u, 15-i Fuad Ələsgərov, Bəylər Əyyubov böyük hazırlıq görürlər. Bir çoxlarını patkupat edirlər ki, yəni qalxın ayağa İlham Əliyevi devirməliyik. Və öz adamlarını qoymaq istəyirlər. Görünür, Əli Kərimli razı olmayıb ki, siz ayrı bir adam axt. Niyə? Çünki Qubadoğlu da razılaşmayıb bunu ilə. Bu məndə dəqiq məlumatdır. Bu çox belə şeyə patkisatçı olunmayıbdır. Amma üçüncü adam kimdirsə, hər halda onu biz yaxın həftələrdə öyrənəcəyik dəqiqliklə ki, siz kimə hazırlayırsınız. Deməli bəy, Əli Kərimli də razılaşmayıb, Quba Dibadoğlu da dediniz. Bəli, bəli, bəli. Mən bunu belə 100% məndə məlumatdır bu. Çünki Bilderbekski klub, bu böyük bir klubdur. Yəni yeni düzəm strategləri orada otururlar. Orada trilyorderlərdir, milyarderlərdir. Orada trilyarderlər oturur. Onların da pulu 24 ilə 25 trilyon arasındadır. Oradadır böyük oyuncular, yani, ən böyük oyuncular. Birinci dəfə deyişidir. Yəni siz hər zaman xalq cəbhəsini sevən adamsınız, bilirəm. Amma Əli bəy haqqında bugün elə efirin əvvəlində dediniz, sağ ol, çox gözəl liderdir. Elə buna görə yəqin deyirmişsiniz ki, bir daha Əli bəy oyuna getməyibdir. Əli bəy yəqin ki, xalqın maraqlarından çıxış edəcək, belə deyil? Amma Əli bəy, mən həmişə tənqid edirəm nəyə görə? Ətrafını təmizləyib. Mən dəfələrlə, Qabil qardaşım, sənlə birlikdə demişəm ki, içərinizdə böyük agentura şəbəkəsi var. Bəylərin, Fuad Ələsgərovun, MT-nin, Daxil İşlər Nazirliyinin. Bunlardan təmizlənin. Siz xalq cəbhəsiniz, siz xalq cəbhəsiniz. Ya Allah saxlamışlar. Siz elə belə oyunçu deyilsiniz. Siz xalqın vuran yumruq əllərisiniz. Niyə siz bu qədər təmizləyə bilmirsiniz içərinizi? Mən mətəl qalıram. Bir iki xanım var salıbla sən, Əli bəy sənin böyrüvə, elə inanırsan onlar lazımdır. Onlar hamısı afristlərdir. Mən bilirəm də yəni ki. Dərin söhbətə gedmirəm Əli bəy. Amma başa düşkinə. Tofiq bəy, sən də axı çox gözəl insansan, çox mərd, cəsarətli, qeyrətli adamsan. Yəni, gəlirsinizdir bu xalq cəbhəsini, müsabatın içərisini təmizləyə bilmirsiniz. Bilmirsiniz nə qədər orada agentura şəbəkəsi var. Axırı ki, siz onları tanıyırsınız danışıqlarından, dialektikasından da bilirsiniz. Bunu təmizləyin də, son qoyun da buna, çünki artıq vaxt az qalır. Oktyabr ayında böyük, yəni çevriliş baş verir. Bunu mən həqiqətən sizə deyirəm. Ya bu həqiqətən, mən onu bilirəm ki, Bilderbekski klub bu məsələyə qoyubdur, yəni ki, Zəngəzur koridoru, özü ki, mən burada bir şeyə də qabil qardaşım deyim ki, Zəngəzur məsələsində lazımdır 1920
21-22'nin tarixiylə sərhədi bölmək lazımdır. Çünki orada Ermənistanın 7 kilometrlik məsafəsi var. Amma indi 45 kilometrlik məsafə qoyublar. Bu Rus şovinist tarixçilərinin qoyduğu, yəni ki SSR-nin qoyduğu şeydir. O onunla sərhəd ölçülməz. Sərhəd Sovet hökuməti yarananda Azərbaycanda, Ermənistanda, Gürcüstanda, ümumi SSR yarananda 1920-21-ci illərdə Zəngəzurda cəmsi ermənilərin 7 kilometrlik məsafəsi var idi. Qalanı sonra Sovet hökuməti dövründə, Axundovun dövründə, nə bilim, sonra ondan qabaqçı bir ermənilər olublar bizdə. Onların dövründə yavaş-yavaş onu böyüdüb 40-45 kilometrə çatdırıblar. Və ona görə də Paşinyan deyir ki, 1970-ci, 80-ci ilin xəritəsi ilə hər şey ölçək. Qətiyyən buna getmək lazımdır. Çünki bu İlham Əliyevin öz dayısı uşaqlarına, əmsi uşaqlarına böyük bir torpaq vermək deməkdir. Ona görə bu xəritədə mütləq lazımdır 1921-22-ci ilin xəritəsini əsasən bunu götürmək lazımdır, Zəngəzur məsələsini. Çünki orada 7 kilometrlik məsafə var. Ondan artıq yoxdur. Ondakı ta necə deyərlər? Zəki bəli. Bu o heç o İlham Əliyevə qalsa heç o torpaq belə də çəkisə bizim anamız ağlar qalacaq belə də çəkisə. Əsas İlhamın getməyi də bizim üçün maraqlı. Son zamanlar bu Qubad bəyə görə də bütün kongresmenlər artıq böyük güclər İlham Əliyevin üzərinə gəlir. Böyük güclər onsuz da bilirlər ki Putin də gedəcək, Erdoğan da gedəcək. İlham da gedəcək, amma bunlar sizin fikrinizdən belə çıxır ki, mən belə düşünürəm ki, yəni bundan əlavə, yəni Bəylər Əyyubov da çox böyük dərin güclərin adamıdır, dərin güclərin adamıdır, ha Bəylər Əyyubov. Sadəcə bunlar bir inqilab fason bir şey eləyib, yəni güya xalqın istəyi ilə hansısa bir adam gəldi hökumətə, təzə hökumətdir, xalq seçib bunu, yəni Putin getsə də, Erdoğan getsə də bunlar hansısa hakimiyyətin bir qanadı əldən buraxmamaq üçün belə bir addım istəyirlər atmaq. Mən belə düşünürəm. Siz necə? Düz. Yəni bu oyun ona görə aparılır. Çünki artıq İlhama xəbərdarlıq olub ki, yəni Rusiyadan əlvi çəkinə, bir kərəmli bizlə yəni iş görməlisən, yeni düzən, vaxtı keçirtmək olmaz. Çünki 24-25-ci ildə Qabil qardaşım İran məsələsi durur. Və buradan Fikrət Şabanova da mən bir mesaj demək istəyirəm. Bu özünü dünya analitiki sayan adam, mən gözləyirəm sən ayın o avqustun 10-undan 15-inə cəmdə sənin Ukrayna kanallarında çıxışın olacaq. Mən çünki 2000 belə deyək də 6-cı ildən izləyirəm Fikrət Şabanovu. Mən heç inanmıram ki sən yəni təmiz Azərbaycanlı balasısan. Mən bunu inanmıram. Çünki hər tərəfdən tapşırmışam yoxlamalar aparırlar, sənin doğum yerin Peterburq göstərilir və orada göstərilir ki sən Rusiyada oxumusan, Rusiyada böyümüsən. Amma sən çıxışında deyirsən ki mən İravanda doğulmuşam, Özbəkistanda yaşamışam və Azərbaycanda oxumuşam. Yəni nə qədər oxusan da sən PPK-ya işləyirsən mən görürəm. Öz antropoloji cəhətdən də mən baxıram ki, sən heç qətiyyən heç bir Azəri türklərinə oxşamırsan, amma özü türk kimi qələmə vermək istəyirsən. Həm də ki, diktatoru tərifləyirsən. Fikrət Şabanov. Zəki bəy, bax dünən məlumat aldım mən birbaşa İlhamın ətrafından gəldi bizə məlumat ki, və artıq İlhamın ətrafından gəlməyə ehtiyac yoxdur. Bütün mediada, hakimiyyət mediasında paylaşdı ki, deməli, müqavilə də artıq göstərildi, qismən müqavilənin punktları ki, İlham Əliyev artıq qaz yataqlarını, neft yataqlarını ərəb ölkələrinə satır. Sual ortaya çıxır. Sual ortaya çıxır burada. Bax, özə necə satır, ha? 24-cü ildən ərəblər xeyir götürəcək. Amma indi bütün o satmaq pulunu verəcək, məsələn, deyək ki, tutaq ki, auksion olsun, açıq artırma ilə olsun, bax, belə deyək. İlkin olaraq o pul, hansı pula ki, alıblar ərəblər, o pulu dərhal verməlidirlər, dərhal. Və 5 illik payı, İlham Əliyevin 5 illik payını dərhal ödəməlidirlər. Yəni, bu ilin sonuna kimi, yəni deyək ki, noyabra kimi deyək, İlham Əliyevin sonu da xı. Yəni, fikir, pulu dəs alır və 5 il qabağa payını alır. 5 il qabağa və ərəblər xeyrini götürməyə başlayır 24-cü ildən. Dəyərli xalqım, Erdoğan Türkiyəni satır, qabiçə zavodunu, tank zavodunu, hər şeyi satdı.
futbol klublarına çubdu satmağa. Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, İlham Əliyev də o yer qalmadı ölkədə ərəblərə satsın. Bax o Bakıda qırğın gedir ha. Aynən oranı sökürlər, gecə buranı sökürlər. Niyə tələsik sökürlər? Çünki onların hamısının pulunu ərəblərdən alıblar, pulunu ərəblərdən alıblar. Biləsiniz, yalandan ortaya hansısa bizim şirkətlər çıxmağına baxmayın. Onun da konstruktoru durur, ərəb oradan gedib traktor za gətirəsi deyil, kombayn, es traktor, tankrat za gətirəsi deyil. Ya da bizi kimi 300-500 manada ərəb fəhlə tapıb gətirəsi deyil xaricdən. Ərəb neyiniyir? Ərəb şirkəti verir özünə mütəxəssisini, almaturun qalınlığı bu olmalıdı, o olmalıdı, bu olmalıdı. Mütəxəssisi durur, işlətdirir, düzəltdirir. O Bakının sökülən yerlər var ha gecə ilə. Hamısı ərəblərə satılıbdır. O yandırılan meşələr hamısı ərəblərə satılıb. Artıq görürsünüz o gün bir hadisə baş verdi restoranda. Nə ərəb adında adamın restoranıymış. Gördünüz mü ərəbin restoranıydı. Dəyərli vətənlərim, İlham Əliyev hər şeyi satdı, sovurdu. Bir dənə Gəncənin stadionuna baxsaz, Gəncənin mərkəzi stadionuna dəhşətə gələrsin. Betonları qoyublar ilahi. Afrikada stadion ən gerdə qalmış Cibutidə stadion Gəncənin ikinci ən böyük şəhər Gəncənin stadionundan yaxşıdır. İdmana budurmu dəyər vermək? Bir rayonda fitness klubu yoxdur. Heç bir rayonlarımızın, demək olar ki, 99%-ində fitness klubu yoxdur. Budurmu dəyər verirlər sağlamlığa? Budur, baxın, Niboy Avropada ikinci sinifdən o ana uşaqları aparırlar üzgüçülüyə, dərs keçirlər həftədə 1-2 dəfə, lazım olsa kursa yazdırırlar, devlət pulunu ödəyir, devlət şodda uşaq sağlam olsun deyə. Hanı mənə bir dənə rayon göstərin, orada üzgüçülüyü olsun, orada fitness klubu olsun, orada pulsuz devlət şotuna idman olsun, göstərin, görün, göstərə bilirsiniz. Zəki bəy, bu nədir? Nefti qaz da satır, 5 illik pulu da bərbaşdan alır, xeyr ola. No, bu deməli bu sentyabr ayı və oktyabr ayı həqiqətdir ki, bu yəni bütün burada aradan çıxmaq üçün öz adamlarını qoymaq üçün bunlar üçüncü bir adam axtarırlar. Çünki burada nə Əli Kərimli, nə də ki Qubat Badoğlu razılaşmadığına görə bunlar öz adamlarını qoyub bunlar üçün koridor yaratsın, çıxsın və o adam sakitləşdirsin ki, ta qaçdılar da bunlar sakit olun da indi başlayaq təzədən həyat qurmağa. Yəni bu oyun gedir burada. Yəni ona görə də mən bütün xalqımıza, bütün mübariz insanlarımıza, bütün mərd cəsarətli istəyir o bizim bütün Azərbaycan xalqının bu yolda mücadilə aparanların hamısına bunu deyirəm. Hamı hazır olsun. Həqiqətən hazır olsun ki, nə bunlar qaçsınlar, qaça biləcəklər. Bir də ki, burada bir dənə yaxşı söz demək istəyirəm mən beləncəsinə bir söz. İlham bəylər və Fuad Ələsgərov. Yəni bircə şey siz başa düşün də 9 qramdan heç kim qaça bilməyibdi və qaçanda siz yer kürəsindən ayrı bir yerə qaça biləsinizmi? Əvvəlcə bunu mənə deyin. Bu bir. İkincisi də ki Rıza Pəhləvi Sisiliya mafiyasına ayına $700,000 pul verdi ki onu qorusunlar. Sisiliya mafiyası. Amma qoruyanmadılar. 9 qram düz onun vuruldu onun alnına. Getdi. Oğlu Amerikadadır. Ona söhbət yox. İndi sən belə mehriban, mən sənə bayaq o sözü elə belə demədim. Ha, dedim ki, yani ki u tebə materinski instinkt. Ты знаешь, да, что такое? Yəni bu sözü deməkdə əsl söhbət nədir? Ya sən gəl bizlə söhbət eləcənə, biz sənə başa salaq ki, həqiqətən qızlarını, oğlunu, nəvələrini necə qutarasan? Biz ona yolunu sənə deyək. Ki, həqiqətən də gedib ayrı bir yerdə yaşayasan. Amma hansı şərtlər olacaq burada? Və bunu İlhamın beysinə də öyle, onun nəvələri də, qızı da, oğlu da, mən onu yaxşı bilirəm də. Biz yəni prikrasızca açom ya qvariyo. Yəni başa düşürsən də, çünki sən öyrənmisən rusca çox yaxşı danışmağı. Məsələ ondadır ki, İlhamın vecinə döl uşaqlara nə? Niyə? Çünki bilirsən də burnuna çəkir, içir, belə bir çıxma vurur, çıx filan şey danışkin, o pampers giyən bəylər. Bunu sən gözəl bilirsən, mən ta geniş gedmirəm. Ona görə sənin bircə şansın var, bizlə əlaqəyə girmək. Girməsən, Qəddafinin xanımı özü toya gedməli olacaq. Özü Qəddafinin 30 milyard pulu var idi, amma bildirdiniz ki, klub üçün İlhamın 380 milyard pulu var. Onun 200 milyardı
Vatikanın bankındadır. 180 milyardsa bölünübdür. Onun 25-30 milyardı Rusiyadır, offshore'lardır, müəyyən alınan şeylərdir. Yəni bu bələnsinədir. Ona görə dərindən fikirləşin ki, nə deyirik biz sizə? Çünki bəylər, Fuad Ələsgərov, hara geçsən 9 gram arxondadır və sənin qom əqrəbələrin də, qızların da, sizin oğlanlarınız da arxayın olsunlar ki, o pıla kim yaxın geçsə, o 9 gram ona deyəcək. Çünki bizə yox, heç kimə yox. Kim o pıla yaxın geçsə ki, mən bəylərin bəs qohumuyam, ta ölübdür oğlu, nə bilim, filanı, indi mən gəlirəm bu pıla yedirəm, o da alacaq o güllərin 9 gramı. Ta ki, o pıllar hamısı xalqa qayıtmayınca. Yəni, Qabil qardaşımın konsepsiyasında bu yazılıbdır artıq. Beynində yazılıbdır artıq. Çünki biz cərrahlarıq. Yadınızda saxla, biz cərrahiyə işi görürük. Biz sivil, nə bilim, nə bu bizə aiddir. Biz cərrah işini görüb, xalqa dövləti təhvil verəcəyik. Bizim işimiz budur. Ona görə də bilirəm, düzdür, qısqazlığı var Qabil qardaşıma qarşı. Amma sevənlər də var. Əlhəmdullah, çox həddindən artıq, çox insanlar artıq bunu deyir. Mənə də zəng edib deyirlər ki, yəni Zəki kişiyanı dediklərində həqiqət var mı? Demişəm, arxayın olun. Yəni 100% arxayın olun ki, bu işlər belə gedir, yəni bunun ardı gəlir. Çünki burada iki tərəfdən zərbə var İlhama. Bir Putin tərəfdən zərbə var, bir də Bildir Besi klubdan. M5-dəki elə belə işləmir. Çünki M5-i İlham Əliyev Azərbaycana bıraxanda sonradan ayrıca ki, ay, mən nə qələt eləmişəm. Sən qələt eləməmişsən, sənin borcun idi onu bıraxmaq. Sənin ağzın nədir onu bıraxmaq? Sən kimsəsin? Sən Bildir Besi klubçun, belə yaxşı belə qotsan. Kəsib, yəni yağlı pıllar var orada, səni yiyəcəklər, necə lazımdır, arxayın ol. Putin bir tərəfdən səni sağır, Erdoğan demirəm, Erdoğan da o şey artıq az qalıb vaxtına, o da dünyasını dəyişəcək, onun iynəsi təmiz vurulub. Çünki bütün onun, necə deyərlər ki, Avropa pərəs komandası hamısı çıxartırılıb, onun əvəzinə başda fidan olmaqla bütün Amerika anglosaksonların istədiyi adam qoyulubdur. Yəni bu məlumdur artıq. Odur ki, İlham, dərindən fikirləş, əgər istəyirsənsə, əlaqə də saxlaya bilərsən, hər tərəfli söhbət eləyə bilərik. Yəni biz burada üç qardaş var, Elşaddır, Qabildir, mənəm, Turaldır, Mirzəlidir, yəni narahat olma ki, biz sənə yaxşı yolda göstərə bilərik, əməlli başlı necə lazımdır. Odur ki, yəni bu siyasəti bilmək lazımdır ki, sentyabrda, mən bunu 100% deyirəm ki, Gürcüstanda çevriliş başlayacaq. Bu 100%-dir. Bunun o başqa söhbəti yoxdur. Sentyabr dalğasından sonra oktyabr ayında, yəni oktyabr ayında, yəni Azərbaycan məsələsidir. Bu dəqiqdir. Yəni burada bir yalan söz yoxdur. Mən bunu belə istədim. Bir də ki, Qabil qardaşım, mən burdan istərdim bütün dindarlarımıza bir kəlmə də söz deyim. Olduqca çox vacib sözlərdən biridir. Bütün məscidlərdə mən istəyirəm ki, bütün Məhəmməd ümməti məscidlərdə rəisliyi edən, imamlıq edənlərə Quranın 60-cı surəsinin 9-cu ayəsinin sualını versin. Həqiqətən deyirəm bunu ya. Yəni ki, bu Allahın Quran-ı Kərimdə yazdığı bu kəlama görə istəyir Ocaq Nicat olsun, istəyir Ayətullah Xomeyni olsun, artıq cəhənnəmlikdir. Və mən bunu bir Məhəmməd ümbəti kimi bu sözü deyirəm. Çünki bu sualı Ocaq Nicat'a verəndə, Ocaq Nicat'a, o ölüm hökmüdür deyə. Həmin bu sualı verəni tapın öldürün. İndi mən Azərbaycanda olan bütün Quranla oxuyub, alimlik eləmək eləyənlərə bu sualı verirəm. 60-cı surə, 9-cu ayə. Allah sizə ancaq sizinlə din yolunda vuruşan sizi yurdunuzdan çıxartan və çıxartmağa kömək edən kimsələrlə dostluq etmənizi qadağan edir. Onlarla dostluq edənlər əsl zalimlardır. Bu artıq, bunun artıq deməsi odur ki, Azərbaycan Ermənistanla müharibə aparıb, Ayətullah Xomeyni Ermənistana müsəlman dövləti ola-ola həm silah bıraxıb, həm qida məhsulu bıraxıb, həm insan bıraxıb.
ki bizle dövüşsünler. Bu Kur'an'ın yazdığı surede ayiye göre Ayetullah Homeyni cehennemlikti. Canımını yükfadan alırlar. Özür istedim. Bu arvadının kızının dilinin üstüne tövdüğü xalqın yaxşı kişilerinin əsbabı olsun, ölüsünün görüna, arvad uşağının ağzına olsun. Rasim Balayev'in. Rasim Balayev İlham Əliyevi Babəklə qiyasladı. Buradan deyirəm, arvadı qəhbə, nəsli qəhbə Rasim Balayev. Rasim Balayev, o nəsildə bir kişi olsa çıxıb sənin üzünə tüpürər. Rasim Balayev sənin arvadını, qızını, nəslini qabil sevənlər din-din eləsin. Ölümün görünü qabil sevənlər qayırsın. Rasim Balayev, sən Babəkdən İlham Əliyevi bir tutursan, deyirsən ki, əsl Babək sizsiniz, biz onun obrazını oynayırıq. Siz onun obrazını oynamışsınız. Biz onu, belə bir, obşim İlham Əliyev Babək adlandırdı, xalq artisti Rasim Balayev. Rasim Balayev, nəsliniz kim sənin? Rasim Balayev, arvad uşağınız kim sənin? Rasim Balayev, ölənlərinin görünüz kim sənin? Deməli, Rasim Balayev, bilmirsən ki, İlham Əliyev ərəbləri töküb xalqın qız gəlinlərini 10 yaşından yuxarı bədənini satmaqdan başqa şans qoymayıb. Sən bilmirsən ki, İlham Rasim Balayev Babək ərəblərə qarşı mübarizə aparıb. İlham nefti də satdı ərəbə, qazı da satdı ərəbə, ölkədən qaçır. Bütün torpağı da satdı ərəbə, xalqın namusunu da satdı ərəbə. Təkcə keçən aya qədər son 6 ay ərzində 5000 bakirə qız satıb ərəb. 5000 Bakirə qız satıb ərəbə. Ha? Bu Rasim Balayevə nə demək istəyirsiniz? Bəy, görün adamı nə tərir. Deyir, adamı qandıran kimi adam qanacağını itirir. Bunları uğraşları qəhbən balalarını qandıran kimi adam qanacağını itirir. Gördünüz ölüsünü də söydüm, dirisini də söydüm. Xalq artistinə görə ayda 150 mat, 200 mat prim alacaq, ona görə ölüsünü, dirisini söydürür. Buyurun. Nəsə bu Rasim həqiqətən çox böyük bir səhv eləyibdi, həqiqətən də. Gərək o necə mərd durmuşdu və özü çıxışlarında qayıdıb deyirdi ki, əxlaqsızlar gəlib mənə televizorda əxlaq öyrədir. Yəni bu sözü deyən kişi gərək öz sözünün üstündə durmalı idi. Nəsə, gəl bundan biraz uzaq olaq. Mən bir də burada istədim, deyim ki, Məhəmməd Ümbətrə qabir qardaşım, Quranın 7-ci surəsinin 7-ci ayəsində Allah Taala əmr eləyir. Qur'an-ı Kerim'də yazılan ayələrimə tabi olun. Bunu Allah üçün hamınız bilirsiniz. Və görürsünüz ki, burada nə meçiddəki mövzu oxuyanlar, nə də ki, yəni bu hamıya aid deyil, var onların içində gözəl insanlar. Hamısına demirəm, bunu bilirlər. Başda Hacı Surxay olmaqla mən bu söz ona da çatır. Yəni Hacı Surxay sənin ətrafında olanlar, o şeytana da çatır, şeytan şükür var, ona da çatır bu söz. Niyə sən indiyənəcən Quranın 60-cı surəsinin 9-cu ayəsini həyata keçirtməmsən və bu sualı verməmsən nə özvə nə ətrafındakilərə? Ona görə bütün Məhəmməd ümbəti bu sualı versin. Ki, sizin bu günləri 3000-dən yuxarı dindarları tutub zülüm, əzab, əziyyət, işgəncə verirlər. Və bütün xalqımızın bir çox cavanları, uşaqları, qadınları zibillikdən yemək axtarırlar. Bu bəladır. Tərtər haqqısabına görə də Qabil qardaşım keçən səfər danışdı. Yəni ki, o biri verişlərin birində mənələ eşitdim. 20-yə yaxın generallar tutulacaqdı. Niyə onlar, niyə Nəcməddin tutulmur? Niyə Bəylər Əyubov tutulmur? Niyə İlham Əliyevin özü tutulmur? Niyə Fuad Ələsgərov tutulmur? Niyə Mədət tutulmur? Niyə vilayət tutulmur? Prokuratura tutulmur? Ancaq ki, 20 dənə general tutulmur. Əsl bu PPK-nın üzvləri tutulmalıdır da. Türkiyədə narahatdır ki, Fidan da öz sözlərində dedi ki, Azərbaycan dolu PPK ilə. Həqiqətən doludur. Bunlar da ki, bu oktyabr ayında bu haqqısaba hazırlaşırlar. Ona görə bu böyük bir hazırlıq lazımdır. Xalqın da hazır olmağı lazımdır. Bizim də görünür, biz də hazırlaşmalıyıq artıq Azərbaycana, Bakıya getməyə ki, bütün bu məsələləri idarə etməyə. Biz də buna hazırlaşırıq. Arxayın olun. Yəni ki, bilin. Burada bəylər, Bəli, qardaşım. Çox üzr istəyirəm. Bax burada Nihat bəy, Nihat Qurbanov burada yazır ki, Zəki bəy, siz kimsiniz ki, Xümeyni cəhənnəmlikdir?
deyir, siz estağfurullah Allahsız belə yazır burada. Burada bax məsələn Nihal. Mən suala cavab verim mi? Ha, deyir, verin siz. Adı nədir o adamın? Nihal Qurbanov. Nihal Qurbanov. Əgər sən Məhəmməd ümbətisənsə və ya dindarsansə, əvvəlcə ayrı girəm. Məhəmməd ümbəti dindar. Mən Məhəmməd ümbətiyəm, dindar da öyləm. Dindar meçiddə olar. Sən özün özüvə aç ki ilə Quran-ı Kərimi, belə ki, belə şəhlə deyirsən bu sözü, 60-cı surənin 9-cu ayəsini oxu və sualın cavabını orada tap ki ilə. Əgər bunu belə deyirsən, gəlbət ki, Ayətullah Xomeyni, Azərbaycan müsəlman dövləti, Məhəmməd ümbəti ola-ola Ermənistanla müharibə aparırsa, belə bir müharibədə İsrail kimi dövlət bizə dayaq durursa, Ayətullah Xomeyni isə Ermənistana dayaq durursa, Quranın 60-cı surəsinin 9-cu ayəsi deyir ki, həmin adam zalimlərlə dostluq etməyin. Onlar artıq cəhənnəmlikdir. Yəni bu Quran sənə aid deyilsə onda, Quranı başa düşmürsənsə mənim günahım deyil. Bu günah sənindir ki, sən təfəkkürünlə, şuurunla, EQ səviyyən aşağıdır ki, sən Quranı anlamırsan. Əlbəttə ki, Ayətullah Xomeyni cəhənnəmlikdir. Bütün onun ətrafında olanlar. Bir də ki, bir söz deyim burada. Çox maraqlı söz deyib. Nəyə görə Ayətullah, o rəhmətə gedən Ayətullah Xomeyni Fransadan İrana gəldi? Niyə Ərəb əmirliyindən gəlmədi? Niyə Qatardan gəlmədi? Niyə Suriyadan gəlmədi? Fransa agenturasının dayağı ilə, Fransanın pulu ilə İrana gəldi və Ocaq Nicat da razılıq verdi ki, onun müştəhid qardaşı güllələnsin, öldürülsün. Bu sualın cavabını niyə nədən üzə çıxartmırsınız? Mən də əhl-i beytəm, özü də cəfəriyəm, özüm də seydəm. Yəni, mən də peyqəmbər nəslindənəm. Durub yalan danışmayacam ki, əgər yalan danışıramsa Allah şahiddir. Mənim cəzamı verəcək. Yəni, həqiqəti deyirəm də burada. Niyə siz Quranı düzgünlə açmırsınız? Əgər səbir, səbir həmişə oxuyursunuz, nə siz cəmada? Səbir, cihad, cihaddanca bir də səbir. Amma cihadın 4 növü var. Kolundan cihad elə. Yəni, qolunla, gücündən cihad elə, insanları təbliğ edəkləməklə cihad elə. Ən axırda da deyilir ki, nəfsüvə cihad elə. Və bu barədə niyə siz cəmada söz demirsiniz? Niyə demirsiniz? İndi deyirsən ki, sən kimsən, kim onu deyirsən? Mən Allahın bəndəsiyəm və dediyim sözə görə Allahın hüzurunda cavab verəcəm. Sən kimsən? Bax, sən kimsən ki, o sualı verirsən, özü o sualı vermirsən ki, mən nəyə görə bu sualı verim? Əgər belə Ayətullah Xomeyninin ayağını atmış başına can yalıyırsan, deməli sən farsın köpəksən. Farslara qulluq edən bir qeyrətsən. Mən də bunu belə deyərəm. Qabil qardaşım, mən üzrəyəm. Elə mən də bitirəm. Mən də bitirəcəm, 5-10 dəqiqə. Hə, deməli, dəyərli vətənim, dəyərli soydaşlarım, mən də belə cavab verərdim ki, o adamdan soruşsam ki, məsələn, tutaq ki deyək, İlham Əliyev yeri haralıqdır, ya Vidadi İskəndərli Piyanıskanın yeri haralıqdır, ya kiminsə deyək, sən də deyəcəksin, ya bu gör, bunun yeri cəhənnəmlikdir də. Bu qədər baş kəsib, bu qədər qan töküb, bu qədər körpələrdir. İndi biz də baxıb deyirik də. Məsələn, mən Sistaniyə baxıram, Sistaniyə dəyər verirəm, o da şiələrin rəhbəridir. Amma buna sünnilərin rəhbəridir, şiələrin, hər nəysə, Sistaniyə mən dəyər verirəm, Sistani dəyərlər. Bu Azəri türküdür. Azəri türküdür. Qabi, mən də ona çox dəyərli adamdır. Ona dəyər verirəm mən. Amma bu adam axmağın biridir. Gəlin buna bir də baxaq, qısaca bir iki kadr var. Baxaq, bircə dəqiqə. Qənimət bəy. İlham Əliyevin bu kəlamı sosial şəbəkədə paylaşılır. Xaricdə və burada oturub banlayan dırnaq arası iqtisatçılar, açın gözünüzü, baxın və dilinizi qoyun qarnınıza. Bu stat İlham Əliyevin dilinə hardan gəlmiş olar əcəbə? Axı bu bir prezident ifadəsi deyil deyənlər də var. İlham Əliyevin, daha doğrusu Mirvan Əliyevanın babası, yazıcı Mirzəlalın universitetdəki mühazirələrini xatırlayanlar yaxşı bilirlər. Mirzəlal əruz vəznindən misal gətirəndə bir qayda olaraq bu misraları söylərdi. Bir qarının bir xoruzu var idi, hər gün o başlanan o banlar idi. Bu şeir Mirzəlal Paşayevin xoşladığı şiir idi və şübhəsiz irsi dəyərlərə sayğı ilə yanaşan Cənab Əliyev də bu banlamaq sözünü oradan əxs etmişdir. Şübhəsi olanlar varsa
Gördünüz mü? Çok güzel bir Qabil. Həqiqətən gözəldir. Nə qədər gözəl aydınlıq gətirir hansı ki. Dəyərli vətəndaşlarım, dəyərli soydaşlarım, qısaca bunu mən demişdim götürün, amma hələ də götürməyiblər bunu. Fındıq reklamının üstündə görün nə yazıblar. Bunu hələ götürməyiblər. Bax, fındıq sözünün N hərfini D hərfinlə dəyişiblər. Bir Azərbaycan istehsal elədiyi fındıqdır. Baxın, görün xalqı, nənələri necə təhqir edirlər. Buna da baxdınız. Daha sonra bizi hər tərəfli vəhşi. Biz elə bilirsiniz ki, təkcə ət üçün bir-birimizə giririk. Ha? Nəsə paylanandı. Yox, biz plyajda stol qoyublar, stol üçün də bir-birimizə giririk. Baxın. Qırğındır. Qırğındır, stol qırğını. Bana hala bulara bak, bulara. Allah Allah Allah. Hükümet yoktu ki insanlar rahat edip rahat edeceksin. Zəki bəy, bilirsiniz nətərdir? Azərbaycanda belə bir düşüncə var. Hörsiz demiş, hökumət yox, polis yox. Bir mədəniyyəti işlandıran, qəhrəmanlığı keçmişi, soyumuzu, kökümüzü işlandıran efir yox, kino yox, teatr yox. Ancaq maşın sürürəm, siqnal verə-verə, bir-birimizə hürüyə-hürüyə. Nə bilim, nəsə əldə edirəm bir-birimizə hürüyə-hürüyə. Harada bir növbədir, bir-birimizdən ortadır. Sanki Azərbaycanda ancaq vəhşilikdən həyatda qala bilərsən. Sanki yox, elə belə bir durum yaradıblar ki, bax, indi mən Zəki bəyə deysəm, Zəki bəy, sizin yaşadığınız ölkədə bir dənə siqnal səsi eşidirsinizmi? Bir dənə orada növbədə dava salan eşidirsinizmi? Bir dənə nələr? Bax, Almaniyada... Yox, həqiqətən də görməmişəm, eşitməmişəm. Həqiqətən, Allah şahiddir, bir dənə eşitməmişəm. Görürsünüz, bax, illərlə də bir dənə siqnal səsi eşitməyib. Bax, 50 ilə gedən 50 ilə gedir. Ay, tələssə də dalından mümkün deyil. Kural belədir. Təsəllə, bir də görürsün, mağazinə durursan 50 metrə şey olur. Məsələn, də növbə olur da, hələ o biri kassirər gəlməyib, məsələn. Ay, indi Azərbaycan olsaydı, mən uşaqlıyam, mən böyüyəm, mən nə bilim falanam. Ay, basardı, dağıdardı, nə bilim, qırğın eləyərdi, orada bir hayküy düşərdi. Ay, mədəniyyət Avropada. Din Avropada, bax, istəyirsən yaylıqda çəkdir pasport şəkili, istəyirsən açıq çəkdir pasport şəkili, əzan səsləri var. Yəni, mədəniyyət Avropada, din iman Avropada, insana sayğı Avropada, hər şey, hər gözəllik Avropada, o dini kitablar biz xəyalən düşündüyümüz hər şey, yuxularda belə görməyə nail olmadığımız şeylər, hamz Avropada, zoğal bağları, meyvə bağları, alma bağları, balıqlar. İndi Azərbaycan olsaydı çəpərlər var idi, qəhvəxanalar açmışdılar, hər şeyi özəlləşdirmişdilər. Amma hər şey xalq üçündür. Nə yazıqlar olsun ki, Avropada Vidadi İskəndərli kimi də adamlar var, nə yazıqlar olsun ki. Amma bütün hallarda Avropadır. Avropa, görürsünüzmü, Avropa heç biz danışmamışdan onun qələmini qırdı, məhkəməsini etdi, uduzdurdu, dələduz adlandırdı, lazım olan kriteriyalar qoydu. Deməli, Zəki bəy, çox-çox təşəkkür edirəm, efirə çıxdınız. Əliyevlər Azərbaycanı satır, qısaca buna aydınlıq gətirdik. Dünən də bundan danışmışam. Bundan başqa... Amma Qabil qardaşım, üzr istəyirəm, yəni ki, biz mesajımızı verdi, artıq Mehriban başa düşdü bu sözü. Bursa başa düşməsə də Mehriban başa düşdü. Yox, məsələ ondadır ki, Zəki bəy, təkrar edirəm. Məsələ ondadır ki, bunlar bilirlər də Qabil yeraltı dünyası biraz həssas davranır da. Bilirəm ki, onlardan həssas bir konflikt olsa İlham Əliyevin onların adından istifadə edib bizi vurduracaq, adını atacaq, onların üstünə adını atacaq. Ona görə mən həssas, amma bax, mən Cavanşir Feyziyev, Adil Əliyev, Məhərrəm Əliyev, hələ başqaları da var ki, mənlə söhbət eləmək istəyirlər, mənlə uzlaşmaq istəyirlər. Kemaləddin Heydarov Ulaşmaq istəyirlər, hətta sən ayağın altından öpmək istəyirlər, məndə olan xəbərdir bu qardaşım. Ayağın altından öpmək istəyirlər ki,
Rabirlə biraz belə gerizimizə qoyaq. Generallar var bəy, generallar var, çox güclü generallardır. Artıq çerez-çerez dəstəklər verilir. Sadəcə deyirəm, bax, mən bunu təklif elədiniz də bu xəbərimi, bu maddiyatımı təklif elədiniz mənə. Bəs mənə bunu təklif eləyirsiniz də siz. Və bunu kimdir də təklif eləyən mənə? Deyir ki, haçansa hökumət dəyişəndə işıldadacaq, yəni işarəsini verəcək ki, bu həmin adam idi. İndi bax, yaxşı, İlham Əliyev, bax, Zəki bəy demiş, İlham Əliyev bir adamını, sadəcə adam bilir ki, bax, İlham eşşək kimi bilirlər ki, Qabilin böyük kuruğu var, Qabilin böyük gücləri var, arxasında da olan, yanında da olan böyük gücləri var. Beyin mərkəzi var. Üstəlik Qabil beyin mərkəzi var. Qabil sevilir xalq tərəfindən. Yəni, İlham Əliyev də hamı bilir ki, Qabil prezident olacaq. Olmasa belə, ora prezident olmaq istəyən adam Qabil trampilin ola bilər. Qabilin dəstəyinlə orada otura bilər. Başqa cürə mümkün deyil. Ay, nəm, inqilab elədi bəylər. Ay, o poxu yedi. Ay, bu mümkün deyil. Ancaq İlham Əliyev olan bəndə, ya Mehriban Əliyeva, həyatda qalmaq istəyənlər Zəki bəy demiş. Hansısa bir variantdan bizim yanımızda baş kəsirlər. Bizim yanımızda, daha doğrusu, mən cəbhədə olduğu dönəmi şey eləməyim. Bizim yanımızda baş kəsirlər, amma biz sirr vermərik. Bizim sirrimiz özümüzdəndir. Uzaq başı sirri dərin dünya güclərindən, Almanya Federal Təhlükəsizlik Bürosuyla ya Amerika ilə biz paylaşa bilərik. Başqa heç kimlə paylaşa bilmərik. Biz sirrimizi, ölüm belə olsa. Və sizə burada deyirəm, ay Mehriban Əliyeva, həyatda qalmaq istədiyin yol, tək qabil, o bir blog, 5 blogger belə izləyici söyledi bunu, bu bunu attı, o bunu attı, ay ki. Qabil hələ Tural Sadıqlı bir hərəkatın başına keçir, Tural Sadıqlı, danışmışıq o günü. Və deyələ mədələnim, yəni dəyəli soydaşlarım, bunlar ölmək istəmirlərsə, bax İlham deyirdi, ha, ermənilər ölmək istəmirsə qarşıdım, bax mən deyirəm indi, İlham Əliyev, sən ölmək istəmirsənsə, sən çuçilan var, nəyin var, və yaxud əzizlərini düşünürsən, və yaxud Mehriban Əliyeva özünü, balalarını düşünürsə, bizə çıxsın. Biz də öz şərtimizi deyək. Sən əlbəttə deyəsən, bu otel qalsın məndə, o qalsın, nə bilim, mən canım sar qalsın, mən filan yerdə olum, məni gətsizdirməyin, Interpola verməyin. Və bunu deyəcəksən də, indi biz baxacaq da kriteriyalarına. Və biz səndən nə istəyəcəyik? Biz sənin gücündən, düzdür, dünyanın gücü öz yerində, amma sənin gücündən nə tər yararlanacaq? Pul demirəm, ha, pul demirəm. Nə ilə yararlanacaq? Hansı generallar hərəkatda bizə dəstək verəcək? Bizə hansı sirrlər açacaqsan? Axı siz elə sirrlər verə bilərsiniz, elə material, sənəd verə bilərsiniz, İlham Əliyev birbaşa Haqa məhkəməsinin qarşısına aparmaq olar. Yəni, bütün hər şey Mehribanın adında deyil, İlhamın adındadır, İlham da prezident. Yəni, lap İlham Əliyevinə özü olsun, bizə çıxa bilər, hansısa variantdan. Bəli, artıq o qədər gücümüz böyük. İlham Əliyev nə tərə çıxır, orada danışa bilir, biri özü prezident elan eləyir, nəm xaricdəşə hürüyür, dilinizi qarınıza qoyun, nə bilir, nə. İlham Əliyev, sən belə deyə bilirsən, bizə söhüşə keçə bilmirsən, amma bizlə uzlaşamırsan, danışamırsan. Kemaləddin Heydərov, Kemaləddin Heydərov, üstümüzə it pişik qısqırdırsan, amma özün kişi kimi danışamırsan. Mən deyirəm, bax, deyirəm burada, ay millət, bu günə kimi bir dənə mənfi xüsusiyyətimi görmüşsünüz. Bax, mən Mehriban Əliyevanın qohumuna da, ən yaxın qohumuna da mən siyasi məhbuslara yardım elətdirmişəm. Hətta mənə atıfdır, görürsün, 2 ildir ağzımı da yummuşam. Dur, deyəsdə biləm ki, 2 il bundan qabağa qədər yardım edirdi, indi yoxdur. Mən elə bir adamam ki, mənə İlham Əliyev də mənlə danışsa, Mehriban da danışsa, hansı nazir də danışsa, lab özləri səsindən qorxurlarsa yazdırmaq, başqa adam danışsın, özü yanında otursun. Elələrini ediblər elə. Başqa adam danışdırsın. Ya İlham Əliyevin gücü var, hansısa bir variantla, mən başqa variantla deyə bilərəm. Başqa variantla deyəm. Sadə İlham Əliyevin gücü ki, hardası adamı yoxdur, nəysə. Mənə neçə adam dedi ki, həyatını yaşa, nə də istəyirsən eləyirlər. İlhamız adı qoy qırağa. Yəni, hər yerdə İlhamın Rusiyan agentləri var idi. Şuşallaha azalıb, indi yox dərəcəsindədir. İlham Əliyev, məndən qorxursan Zəki bəydən çıx. Erşadın yanında baş kəssən də deyəcək heç nə görmədim. Erşaddan çıxın. Yəni, bizim də hökuməti istəyirik ki, sizdən qan qadasız, yəni nə qədər itkimiz, qanımız, qadamız az olsun hökuməti sizdən təhvil alaq.
Artıq İlham Əliyev, biz hökuməti sizdən təhvil almağı düşünürük. Bəli, sizi ora gətirən güclər indi bizi gətirir. Bəli, ondan da güclü güclər gətirər, orada bir quyruqları da silirlər o bəzilərini. Zəki bəy bunu gözəl izah eləyir. İlham Əliyev, sadəcə sənə deyirik ki, arvadına deyirik, sənə və arvadına. Bizi, səni gətirənlər götürür, bizi gətirir. Həyatda qalmaq istəyirsinizsə, nələrsə, ay nə mobisi, bubisi, müdafiə, elə şeylər mümkündür. Bu dəqiqə xalqın ən çox sevdiyi adam hamı bilir ki, Qabildir. Bu dəqiqə Qabili dəstəkləyənlər hamı bilir ki, çox güclü insanlar, çox böyük güclər, hətta institutlar Qabili dəstəkləyir. Ona görə, dəyərli vətənlərim, sosial şəbəkəyə də girəndə görürüz ki, hər kəs Qabildən irəlidir. Hər kəs Qabildən. Artıq Əli bəydən mənim səs verməmi qoydular, Əli bəydən də öndə oldum. İlham Əliyev ümumiyyətcə səs verməyə qoydular, 89% ilə İlham Əliyevi keçmişdim, utandıqlarından sildilər. İlham Əliyev, hələ sənin topun var, tankın var, bir yaltaq ordun var, troll dəstən var, ay İlham Əliyev. Bu saat İlhamın yanında olmağa nə var ki? Bu saat Vidadi İskəndərli İlhamla irəli deyir, İlhamdan kömək istəyir, Ermənidən kömək istəyir mənə, hücum üçün mənə. Vidadinin yanında olmağa nə var? İlhamın yanında olmağa nə var? Mehribanın yanında olmağa nə var? Bax, hələ bir kontakt da var, ha, pis, yaxşı. Kəmaləddinlə kontakt var, pul. Bu birisində, həmən sizə dedim ki, ay blogerlər, Kəmaləddin mənə 100 min təklif elədi, atqaz elədim. Gedin də, istəyin də, söyün verəcək. Mən istəmirəm, mən prezident olmaq istəyirəm, mən 100 min götü varalanmaq istəmirəm. Dedim, bax, sizə deyirəm, əzizən vətənlərim, dəyərli soydaşlar, ən böyük güc, bizik pusat, bizim gücümüz xalq cəbhəsindən 100 dəfə böyük gücdür. Bizim arxamızda böyük qüvvələr var, biləsiniz. İlham Əliyev, bir əlacın qalıb, Mehriban Əliyeva, bir əlacın qalıb. Biləm, İlham Əliyev kalça şeydir, bəlkə Mehriban adamları. Həyatda qalmaq üçün və nəyinizisə də qorumaq üçün əlaqəyə çıxın. Bizim də şərtimiz hökuməti qansız qadasız təhvil almaqdır, ya böyük güclərin ətrafımızda daha çox güc toplamaqdır. Zəki bəy, deməli, efiri bitiririk. Zəki bəy də işdən gəlib, yorğundu ona görə. Sözün açığı, biraz bundan qabaq da efirimiz oldu. Allah Zəki bəyə necə deyim, güc qüvvət versin, eləcə də Yaşad bəyə. Tural bəydən çox efirlərə çıxacaq. Artıq hər 6-cı bazar günü həftənin yekunu olacaq. Böyük bir hərəkat yaradırıq. O da var, dəyərli həmvətənlərim. Müəyyən hərəkatlar yaradırıq. Çox şeylər görəcəksiniz indən sonra. Çox şeylər görəcəksiniz. Xüsusilə də ən dəhşətli şeyi görəcəksiniz. Görürsünüz zaten, körpülər vurulur, Ukrayna ölkə devləti nələr edir, Erdoğan nələri satır, Erdoğan bitib, Avropa deyir, Türkiyə iflas oldu, belə şeydir, çox, bəylər ailəsini qaçırdı, hər şey görürsünüz. İlham Əliyev gör nə vəziyyətdə çatdı, neft şirkətini satır, nefti satır, neft yataqlarını Ərəb ölkələrinə satır, İlham Əliyev qaz yataqlarını Ərəb ölkələrinə satır, öz də 5 illik pulu nağdı alır üzərinə düşəni. Yəni artıq görürsünüz, hamısı satır ölkədən, qaçır ölkədən. Hələ, bu avqust ayında çox şey görəcəksiniz. Xüsusilə ayın 20-sindən sonra, xüsusilə 24-ü dəhşətli hadisələrin şahidi olacaqsınız. Dəhşətli hadisələrin şahidi olacaqsınız. Və dəyərlə vətənlərim, sentyabr, oktyabr Əliyevlərin ölü ayıdır. Öldüyü ayıdır. Mən bir söz dedim. Zəki bəy, sağ olun. Əziz tamaşaçılar, sağ olun. Allah əmanəti. Allah əmanəti. Sağ olun. Qabildən düzünə, bəyənin paylaşın. Qabildən düzünə, bəyənin paylaşın.